Baş sponsor Abşeron Ticaret Mərkəzi. Xüsusi sponsor Final Çayları. Sponsorlar Kayropraktik Uzmanı, Fizioterapeut Vüqar Aslanlı, Gold Gənclik Qızıl Mərkəzi, Farfır Qəliri, Oba Marketlər Şəbəkəsi təqdim edir. Siz ne edirsiniz burada? Veriş başlayır. Mənim xəyalə gəlir. Həmçə olur. Onda belə başlamayaq da. Bir dəqiqə gözləyin. Ay sabahınız xeyir olsun, sabahınız xeyir olsun. Qonağa qonağın verilişinin bir-birindən gözəl, özəl, sevimli tamaşaçıları. Bəli, şənbə, səhər saat 10-dursa, bu demək ki, Həsinin verilişi efirdədir. Daha rahat ürəkləndirmək Həsinin verilişi. Çünki xəyalə bu vaxtlar yatır. Mən artıq bırdıyam, onu yuxudan durğuzmadan. Ay balam, bilirsən verilişim var, dur da. Amma mən səhəti tezdən durmuşam. Gəlmişəm Turagen Travel'a. İki dənə putov qalmışam. Niyə iki dənə? Birinci. Aparam arvad uşağı. İstirahat elə gəlirlər. Sonra özüm gedirəm. Kimlə gedirəm, onun lazımdır. Da efiri söhbətdir. Aramızda danışıram. Siz də gəlin, bizim aramızda ləzzətli endirimlər var. Ay balam, bu yayda arvad uşaq dincəlməsə, kişilər qışı çox çətin keçirdir. Bu mən bilirəm də, təcrübə konuşuyor. Nəsə, mən o, yığışımı veriş başladı. Hazırsa, ha, getdik. Vay xəyalə, vay. Sən səhər saat 10-da verilişin var, ay bala. Var. Və sən nə gətirsən bu qol gəncəkdə? Elə bil ki, sən rejissor deyilsə də, sən də aparırsan. Sən saat 10-da verilişin var. Var. Və sən nə gəzirsən bu qol gəncəkdə? Və bilsən, mənim axşam evdə mesajımı tutublar telefonla. Yəni, mənim verilişim bağlanmır, evim bağlanır mənim evim. Mütləq bir dənə üzücü alır, evə verməliyəm. Könül almalıyam təzili. Hə, könül almaq üzü ilə. Bəli. Keçən həftəki verilişdə mənim könlümə çox pis dəydi. Mən? Nə demək sən şimdi? İndi özüm başa düşdü. Mənə bax, barmağını ölçü nəsədir? 18. 18? Əşi, sizin təki sıxıntımız qızıl olsun. Qol gəncəkdə elə şeyin problemi yoxdur. Ürəyin nə qədər istəyir, üzüyü seçsin. Problem yoxdur. Onda getdi, hara gedirsək, gedək oradan üzüyü seçsin. Mən məsəl üçün dedim. Yox, məsəl üçün oldu. Söz ağızdan bir dəfə çıxar getdi. Və bunu görən ayı qorxusundan qaçıb... Ömrü var, imkan vermir ki, nağılı tam danışmır. Yuxusu, ovcun içindədir bəxtəvərim. Elə mən başlayıram, biri vardır, biri yox, xəyalə get. Ay, xəyalə. Dur, ayaq, dur. Veriş başlayıb, bəxtəvər yoxdur. Ayı nə oldu? Ayı. Ayın çoxdan danışıb, sən ayda qalmışsan. Mən nağılım tutarım, dur ayağa, veriş başlayır. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, ya mənim əməlli başdı, sabahım xeyir olsun. Bəli, bəli. Xəyalə kimi kim yatıbsa, tez dursunlar. Yatanlar da durğuzun ki, çünki artıq qonağın verilişi başladı.
Qonağın qonağı verilişi başladı və maraqlı qonaqlar var bu həftədə. Yadında saxla, veriliş qutarında ayının davamını danışacaqsan. Hələli isə qonaqlar barədə məlumat vermək istəmirəm tam, çünki birazdan özünüz görəcəksiniz. Amma onu deyim ki, yenə də hamının, hər kəsin sevimlilərini dəvət eləmişik. Hər zaman olduğu kimi, bizdə həmişə sevilən qonaqlar olur. Bəli, bizdə sevilməyən, ümumiyyətlə, ürəyimizə yaxın olmayan heç kim dəvət eləmirik. Bəli. Biz də belirik də. Birinci, özümüzün ürəyinə yatanları dəvət eləyirik. Bilirik ki, bizim ürəyimizə yatanlar tamaşaçıların da ürəklərinə yatırlar. Ona görə də elə ürəyimiz yatmamış, xəyala yatmamış, biz başlayaq verişə. Bəli, biz Kafe Rab'dayıq. Kafe Rab'ın da çox qəşəng səhər yeməyi var. Burada bir dənə ponçiklər verirlər, bir dənə ponçiklər verirlər. Beş barmağımın beşində yox, on barmağım. Yəni, Kafe Rab'a gəldiniz, pərzi unudun, ebi yox. Səhər gəlin qəşəng, səhər yeməyi yiyəyin. Sonra gələyin, düşürsən aşağı, bulvarda düz, belə deyək də, şəkillər deyək ki, ağzımızın içindədir. Rahat gəzirsiniz, burada yediğinizi də həzm edirsiniz. Artıq qonaqlar da bilirlər ki, bizdə səhər yemək olur, çox həvəslə gəlirlər, heç nə yemirlər, dururlar, qaçırlar, gedirik səhər yeməyi yeməyə. Biz gedək başlayaq, mənə bax, xəyələ. Orada bir ay gəlirdi, ay mənə qayıtdı ki, ay doşan, ay doşan. Sabahınız xeyir olsun bir daha, əziz qonağın qonağın verişini tamaşa sarıb. Bizim gözəl qonaqlarımız da gəlib özünüz görürsünüz, siz də durun. İndi nəyin yeridir? Bu dəqiqə çayı bax, belə pəsokda, şirin çay elədin, qoydun qabağa, çörək, üstdən yağı çəkdin, otursan bizim verişə baxsan. Sabahınız xeyir olsun, gözəl insanlar, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Can əmi, can, sabahınız xeyir, əziz tamaşılar, hər bir özü xoş gördüyüm bu çağda, bu saatda. Bilirəm ki, kanalı çörməyəcəklər, hamısının fikrində baxacaqlar, mən necə yiyirəm. Necə danışıram, yox, necə yiyirəm? Əmin yaxşı gəlib. Həm də ki, gözəl insanlar bizləndi bu günləri. Təbii ki, kanalı çevirmək olmayacaq. Pozitiv də o bir veriş olacaq. Bizim gözəl doktorumuz da buradadır. Ay, maşallah. Vüqar Aslanlı. Düzdür mü? Sabahınız xeyir, əlbəzim. Sabahınız, siz də salamlayın, doktor. Doktor haqqında məlumat verəcəyik, amma təbii ki, bugün baxırsan ki, verişdə xəyalə nə çatmır? Musiqili qonaq çatmır, bir də musiqi çatmır. Amma əslində dəvət eləmişdiyə, gəlməliydi. Musiqili qonaq deyəndə Fatimə var. Fatimə də maşallah, ifa var, rəqs var. Fatimə var, siz ifa da edirsiniz. Xəbərin yoxdur. Allah məni öldürsün. Albom çıxardıram. Albom? Görür, albom çıxardıram, xəbərin yoxdur. Albumun prezentasiyası mənlikdir. Mən öz günahımı elə görürəm. Bağ dedi ya, eşitdir. Bəli, eşitdir. Yazın bunu bir dəfə. Səndən. Mənləndir, bəli. Nümrəni dəyişəcək bugün o. Məncə də. Amma mənə bir gözəl... Müğənni qonağımız yoxdur. Hə, müğənni var. Ay, sağ ol. Sırf müğənni. Əslində söz vermişə gələcəm. Ola bilsin, yuxu ilə bağlı bir sıxıntılar var. Çünki sənət adamların səhəsə durmaq biraz xeylən çətindir, mən bilirəm. Amma deyibsə gələcək, mütləq gələcək. Ağa bala, söz verib. Söz verib. Vallah gələcək. Ver mahnı. Deyirsən yanında qalacaqam mən, çox gözəl fikirdir qal sənə qurban. Deyirsən yanında qalacaqam mən, çox gözəl fikirdir qal sənə qurban. Nə zaman istəsən əziz canımı, qumral gözlərinlə al sənə qurban. Nə zaman istəsən əziz canımı, İstəsən bu canımı al gidən sənə qurban. Sən müşfiqin yanında qal gidən sənə qurban. İstəsən bu canımı al gidən sənə qurban. Gəlmiş huzuruna bir qara dağ, qara qulundu qolları bağlı. Gəlmiş huzuruna bir qara dağlı,
müşfiqin yanında qal ginən sənə qurban istəsən bu canımı al ginən sənə qurban sən müşfiqin yanında qal ginən sənə qurban istəsən bu canımı al ginən sənə qurban sən müşfiqin yanında qal ginən sənə qurban istəsən bu canımı al ginən sənə qurban sən müşfiqin yanında qal ginən sənə qurban istəsən bu canımı al ginən sənə qurban sən müşfiqin yanında qal ginən sənə qurban istəsən bu canımı al ginən sənə qurban sən müşfiqin yanında qal ginən sənə qurban istəsən bu canımı al ginən sənə qurban bravo sağ ol super səhər-səhər bir yaxşı idman elədik ay maşallah sən nə qəşəng rəqs edirsən Kaç kez Banu rəqs etdim, müəllim lazımdı. Gəlib işləyərdim orada. Ay, bir dəfə rəqs edir, sonra 2 saat özünə gəlir. Yox, yox, yox. Yox. Allah sizi alır. Anəsim, hoş gəlmisən. Otur mənim qardaşım. Sabahınız xeyir olsun. Səhər-səhər belə pozitiv ifa, belə pozitiv rəqs. Mən inanıram ki, tamaşaçılar da oynayır. Sən Müşfiqin yanında qal, ginən sənə qurban. Əslində, mən yaxşı rəqs eləyəndirəm. Məni oynadan Fatma xanım oldu. Gələ tərəf müqabilidir. Belə deyək, şırdaq rəqs eləyəndirəm ki... Gözümüzün qabağında böyüyüb, bitki uşaq idi. İndi gör, nə inir? İndi hələ oynamağına, uşaqlığı da hələ görəydim. Yəni o yaş söhbətlərin çox girməyə xanımların xoşu gəlmir. Elə uşaq edir, uşaq da qalır Fatma. Nə dedim ya, mənə maşa. Atamdır da. Bəli, bir Rəhman atası, yəni bir də bu. Amma əslində qəşəng oynadın, həqiqətən. Fatma gələndə birinci dedi, aa. Burada mən necə oynayacağım, mən burada biraz sıxılacağım. Gördün, abuhava elə gətirdi ki, özü avtomatik durdu başladı oynamada. Sizin abuhavanızdan. Bəli. Deyirdim, ayda, bunlar yenirlər də, yəni çox maraqlıdır. Amma özün bu abuhavanı görəndən sonra ümumiyyətçəni çox sevdim. O sizin qəlbinizin gözəlliyidir, elə görürüz. Təşəkkür edin, Fatma xanım. Fatma xanım, elə söz düşmüşəndə, bir sizdən başlayaq. Əmin də çörək... Fatma xanım, yoxsa... Fatma xanım. Aysa, hə, elə bilim Fatma xanım desən. Yox, mən elə elədim. Reci, bir dənə baxarsan, Fatma xanım, onu montaj eləyədim. Mənim qan azalmı. Fatma xanım xanım, belə. Fatma xanım, özə çəkin. Əmin yeri, əslində bizim bir için konspekti, nədir orada? Konsepti, konsepti var, konsepti var. Otururuq, həm çörək yeri, amma qulağımız bizdə olsun. Konspekt o imtihar. Narahat olmaq, narahat olmaq. Bitkə çörədən yedin. Bax, əmi bir yax, mühazisə edir ki, məsələn, gözümüzün qabanda böyük. Fatma xanım, o necə qarşısız? O xanımana adətən xoşa gəlmir də, məsələn, bizim xəyalə xanım heç xoşa gəlmir, mən deyəm ki... Yox, qətiyyən. Qətiyyən. Mən heç vaxt yaşımı gizlətmirəm. Mən həmişə deyirəm, təəccübləndirim nəinki yalanlar. Bəs mən sənə deyəndə ki, mən belə yaşımdan xəyaləyə baxıram. Bəli, məktəbdən gələndə mənim verişimə baxırdı həsrət həmişə uşaqlar. Mən də, bana məsəl üçün çox insanlar deyir ki, ayda, uşaqlıqda siz şəkillərinizlə böyümüşün. Yəni, belə deyirlər. Vallahi oldu, bir də görsən, Fatıma bir də görsən, həqiqətən belə burqlu, saqqallı belə bir kişidir. Yaxınlaşır ki, xəyalə xan, mən sizi uşaqlıqdan izləyirəm. Mən onu çaşırdım, sizin qarşıda neçə yaşınız var ki? Yəni, qadından deyil, yaş soruşmazlar, amma mən heç o yaşımı gizlətmirəm. Amma yüklə olar soruşma. Çünki mən şükürlər olsun ki, ay ata, özün görsən də, yəni... Bəli, atadır arzularım, əlamım. Yəni, mən üst sima, heç nəsillicə bizdə belə gedə, dəri qocalmır. Yığdırmaq da biz. Yox, yox, nə yığdırmaq? Nəsildə yox. Yəni, yox, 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 nəsildə yığdırmaq teması yoxdur. Yox, yığdırmaq və 5 ildən sonra yığdırarıq da. Hələ deyim, qoqalır. Bura qədər yığdırmışıq, amma burdan o yana hələ gelməmişik. Əslində, mən də yığdırmışam, nəyə demirəm? Bu nəyə gizlətir? Sən nəsə eləmirsən? Yüzümü daxtırmışam biraz. Sən bir il mənim yanımda yaşadın. Yaşadıma bax. Nikolayın evi. Tərbiyəli gəlib gedirdim. Elə həmin tərbiyəli əsidik o qalıb. Maşallah. Əmin, xoş gəlmişsən. Sağ ol, sağ ol. Çox tərbiyəlidir yemək. Gedirin uçudan. Siz niyə yemirsiniz ki? Doktor, utan mı ne? Doktor, qulluq eləyək. Doktor bilir ki, özü proteindir, yemək lazımdır. Asıq qulluq eləyəcəm ki, mənə yaxşı şakşuk nədir ondan? Şakşuk nədir? Elə şakşuk demişkən, doktor demişkən. Doktor, doktor bilir sansı doktordur. O komedikanda bir dənə səhnə olmuşdu ya. Əmvəl boynumu sındırır, yola salır mənə çəmənliyə. Bax, o doktor o çəmənliyə yolan salan doktordur. Bəli, bizim Vüqar Aslanlı ölkəmizdə yeganə kayropraktik uzmanıdır, fizioterapevtdir. Fizioterapevt. Fizioterapevt, deyə də bilmirəm, mən kayropraktik uzmanı, fizioterapevt, o yerləri istəyirsə özü düşün. Bəli, Vüqar Aslanlı. Yəni nədir? Bax, əziz dostlar, şaqqılamaq bizsə bu dəqiqə dəb halını alıb. Ümumiyyətlə, biz
Melodiyada. Necə şaqqıldama? Bu oyunu şaqqıldadırlar. Onu çox eləmək olmazdı. Oyunda doktor danışacaq o haqda. Amma bizim doktorumuz Vüqar Aslanlı dostumuzdur. Allah can sağlığı versin. Doktor. Yeganə bizim ölkədə, yeganə. Onun belə deyim məktəbini oxuyub. Lorda deyim məktəbini oxuyub. Düzüm mü doktor? Təbii ki, məktəbini bitirmişik. İstanbulda Bahçeşehir Universitetində təhsil almışıq. Maşallah. Bu ixtisas dünyada 126 ildir var. Amerikada peyda olub. Yəni, təbii ki, qabaq rusların dövründə manual terapiya var idi. İndi o dövrdən ilə manual terapiya dövründən qalan bir sahədir. Amma 8 ili bir təhsili var. Təbii ki, bu risk daşıyır. Çox vaxt bilməyən insanlar bunu elədiyi zaman çox risk daşıyır. Bəli. Yəni, bir mütəxəssis tərəfindən müayinə olunduqdan sonra eləməyimiz daha yaxşıdır ki, olan risklərin qarşısını öncədən alaq. Yəni, sözün düzü mən keçirəm. Buna Türkiyə çarə də deyirlər də belə bir. Türkiyə çarələri müxtəlifdir də. İndi sahələri çoxdur. Həkim sırf o işə baxır, şaqqaşırıb. Mən qorxdum əslində. Keçən dəfə yanında oldum. Tutdu ki, boynumu sındırsın, dedim ki, kinolarda çox görmüşəm, xırç, xırç. Məsəl üçün, mən bir şey deyim də, doktor, mən ümumiyyətlə, rəqslə məşğul, idmanla, rəqslə məşğul olan insanların mənə razı olacaqlar ki, çox vaxt məndə fəqərədə sürüşmə olur. Yəni, rəqs edərkən, bir də görürsünüz ki, soyuq bədənə məşqsiz, rəqs edəndə problemlər yaranır da belə də. Və bu məsələ ilə bağlı mən tez-tez Türkiyə çarəyə müraciət edirəm. Və doğrudan da mənə köməyə olur da, amma çox az müddətdə, yəni bir aydan sonra yenə də ağrılarım başlayır, yenə də rəqs zamanında, yəni o praqib dillərdə, belə bir məşqdə, bir rəqsdə belə praqib var, mən onu, məsələn, rahat şəkildə edə bilmirəm, əziyyət çəkirəm və bu şeylərdə siz, mənə kömək edə bilərsiniz ki... Yardım əlinizi işlə. Yardım əlinizi. Yəni, ilk başda bunu deyim ki, yəni Türkiyə çarələri getdi. Bir müddət sağalsız, amma bəzən biz gedirik MRT və yaxud da başqa bir şey rentgen göndərək, daha da problemi şiddətləndiyini görürük. Bəli. Ona görə Türkiyə çarələr əvəzində bir mütəxəssisə yaxınlaşıb müayinə eləmək lazımdır ki, problem var, amma daha ciddi bir problemə getməyəcək. Ayağa da vurur, bir də görsünüz. Təbii ki, o topa... Necə onurğa elə bir insanın, bilirsiniz də, insanın vacib olan orqanlardan biri. Mən Aktiv Universitetdə oxumuşam, ona görə orqanlardan danışa bilərik. Yəni, birinci növbədə sağlam onurğa, sağlam insan. Sağlam onurğa, sağlam insan. Allah can sağlığı versin, həqiqətən də, bəli, öz peşəsi. Həkim, sizə qayıdacaq, biz bugün Borluza danışacaq, amma mən istəyəm bütün qonağımızı bir-bir salamlayım. Nəsimi oxudu, heç söz vermədi. Nəsimi də bir salamlasın bizim tamaşaçılarımızın. Sabahınız xeyir olsun, uğurlu gününüz olsun inşallah. Həsrət deyəlim, həsrət. Sağ olun. Bizə baxın, sonra gedin işimizlə. Məncədə. Mən sənə deyim, Nəsiminin atası Allah rəhmət eləsin. Peşəkar müğənnə olur. Bəli. Peşəkar, yəni ənnağı qardaşımız Allah rəhmət eləsin. Şad olsun. Mən bu yaxında eşitdim ki, dünyasını deyişib. Həqiqətən də o dövrün peşəkarları başqa bir aləmiydi. Bəli. Sakit adam olub. İnan ki, əsir, çox sakit idi. Şüdüz bilməz. O qədər, maşallah. Hələ inan ki, zarafat nazadını onu mən yola verirdim. Dedim, adam, biraz zəhirmarlıq lazım, pavolçi zəhirmarlıq. Yəni, bu sənət elə sənətdir ki, yəni, biraz gərək siyapur olasan da. Yəni, insanları sevəsən, yaxınlaşasan. Elə toya girdin, olursan toyun sahibi. Əhsən. Yəni, toyun sahibi, gərək hamını yola verə biləsən, filan. Yəni, o kişi də Allah rəhmət eləsin, nəna qardaşım, başqa bir insan idi. Bu yaxında da ki, maşallah, bilirəm ki, İbo ilə dostluq eləyir, eşitdim mən. İbrahimin hələ balasının bir tədbirinə də gəlmişdi. Allah qorusun, Allah sağ olun. Salam edin İbrahimin, İbrahim bizim dostumuz, Singiz əmin. O da xətirözü istəyir. Yaraşıqlı, xarizmatik bir görünüşü var, həqiqədən mənim paxılım. Ümumiyyətlə, bizim Azərbaycan kişiləri bildiyin kişi kimi kişidir, həm də çox yaxışıqlı. Maşallah, ona görə Allah bütün bağları qorusun, nəvələri qorusun. Mənə belə bir hamıya gözəllik verilib, mən sətmə çırpıram. Sənin də özünə məxsus şirinliyim var. Sağ ol, anəsə. Yo, şirinka. Şirinka, ne var, balaşka? Onda bir qram duz yoxdur onda, başdan əyağaca şirinli. Şirindir. Nəsimi, Allah rəhmət etsin sənətkarımıza, ruh şad olsun. Onun, o kişinin... Bir ağrığı var üstündə, məsələn, Nəsimi bir hansı bir mahnı ifadəyəndə, ümumiyyətlə, bu sənətə addım atanda o məsuliyyətə sən sinirə hiss edinmi ki, yəni, mən mütləq, belə deyək, seçilməliyəm, fərqlənməliyəm və... Mən indi, Allah canı sağ olasın Çingizəmiyəm, onlar yaxşı dost olublar, yəni, tanıyır, bilir. Mən onun papanı, yəni, bugün hansısa bir sənətdə nəsə bir fəaliyyətim varsa, uğurum varsa, mən bütün müsahibələrimdə bunu demişəm, yenə də deyəcəm dönə-dönə. Çünki onun yarım qalan, bilirsiniz də, yəni tez dünyasını dəyişəndir. Yarım qalan sənətdə o bəzi məqamlardır, bugün mən tamamlayıram. Bu mənə o qədər
yani necə deyim, sakitçiliyi verir. Ona görə bilirəm ki, ruhu şaddır və bu məsuliyyət də ki, əlbəttə ki, hər addımımda. Bugünün özündə də mənim 36-37 yaşım olmağına baxmayaraq, atamın bütün dostları ilə mən yenə də dostam, səmimiyəm. Çünki çox gözəl insan idi. O vaxt Məmməsadə Nuriyev, Anatollu Qəniyev, Allah rəhmət eləsin. Onların da evladları Yaşar Nuri, Heydər Anatollu, indi çağdır, Allah can sağ olsun, xalq artisti Heydər. Yəni, atalarının almadığı titulları bu insanlar aldı. Əhsən. Ona görə də o vaxt kişiyə bilirəm ki, belə də güzdən qıraq idi, efirləri zədə çox sevməzdi. Çox çıxmırdı. Amma ona baxmayaraq, mən arzum budur ki, elə papağın o almadığı titulları inşallah Allah səhət edir. İnşallah. Sən olasan. Ümumiyyətlə, Nəsimin barəsində məndə həmişə bir fikir oyanırdı ki, tərbiyəli oğlandı. Çox tərbiyəli oğlandı. Yaxşı da qara dostumdur, o heç, dostluq qoyan bir ara. Nəsimi də biraz sənətdə bir tənbəli gördüm mən. Azərstar yarışmasından, məsələn, mən 2005-ci. Nəsimin belə deyə, ilk, belə deyə, ona qədər təbii ki, oxuyurdu, amma o belə deyə, yaxşı təqdimatı idi. Təqdimat deyəndə ki, mən bilməmişsəm, bizim gözəl sponsorumuz finalı təqdim edirsə, bəh-bəh, çayımız finaldandır. Final, özə ki, gedin, alın. Bir dənə süz görüm, süzməyi kimdən öyrəndim. Süzməyi kimdən öyrəndim. Ay, kimdən öyrəndim? Uzun müddət işləmişəm mən. Hə, çayımız finaldandır. Finalın özə ki, alırsız dostlar. Çeşid bə çeşid çeşidləri var, növləri var. Amma mənim ən çox sevdiyim... Ana, qoxusuna bax, bəh, bəh. Ən çox sevdiyim final ultra early grade-di. Mütləq alın, dəmlüyün, final. Mən onu bir dəfə deyə bilirəm, hadi baxalım. Necə? Final, vah, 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 deyək, dəcəm. Bəh, bəh, bu şox. Yaxşıdır, əladır. Həsrət, mən Nəsimini ən yaxşı haradan tanıdım? Haradan? Yəni, belə hə, Azərstar falan olar öz yerində. Ki, belə gözəl oxuyur, belə gözəl, hələ yəni, türk mahnılarını necə gözəl oxuyur. Yadıma gəlir Mingəçevirə getmiş deyə konsert verməyə. Bəli, bəli. Nəsimi, inanırsan biz Mingəçevirə yol boyu avtobuzda sən ifala oynaya-oynaya qeyb gəlmişik. Özə hansı mahnıydı o? Deylalım. Deylalım. Deylalım, bəli. Bir gözəl oxuyub, fərqlənmə deyə mən elə bildim ki, elə... Nəsiminin səsinə türk mahnı. Bir də onu da deyim ki, Nəsimi çox qəşən toy idarə edir. Möhtəşəm. Möhtəşəm. Yəni, bunun şahidi olmuşam. Özə çox da baxalı dör, ha? Yəni, normal. Normal. Hələ ki, baxalı deyil. Yox, Nəsimi deyil. Məncə elə bu şəkildə, yox, heç baxalı elə... Eləməyəcək. Mən söz verib ki, nədir? Ünür var, artım ola bilər. Yəni, baxalı eləməsə, 31 günümüz varsa, bir ayın hamısı toyların zabit olacaq, bunu biləsən. Bəli. Bu da bir anadan sənə örnək. Təbəzə onu deyək ki, yox, qaldırmışam elə. Mən deyim ki, bax, indi bir dənə... Dəlalımı indi oxsa... Gəlsin dəlalım. Dəlalımı oxsa, bax, 31 günü oxsa... Dəlalım yoxsa dəlal? Dəlalımdır o, dəlalım. Dəlalım. Bizə bəlaldan keçib dəl olub da bu, dəlalım olub. Onu çox eləməsində bəlalım bilir, bəlalım bilir. O mahnıda sırf dəlalımdır. Hə, dəlalımı oxuyacaq, amma dəlalıma keçiddən qabaq mən bəyək sözüm yanımsız qaldı. Nəsimi, Azərstar yarışması Nəsiminin gözəl bir təqdimatı oldu da, yəni bildiyin PR cəhətdən, reklam cəhətdən. Amma sonra bir, belə deyək, durğunluq, bir Nəsimi yoxa çıxdı. Mən valla hamdan soruşum ki, haa, qardaş var, deyək. Nəsimi görən olmuyor. Hamı deyək ki, bir ax burada idin, amma buradan keçdi. Nə oldu mən Nəsimi? Fasilə idi də, bu günlər üçün fasilə. Razqom görür. Razqom. Nəsimi belə daraq çəkildi, bir dənə gəlmək. O fasilələr olur da həyatda, hər bir sənət adamın həyatında olur fasilələr. Amma çətin bir şeydir. Çox şükür ki... Amma məndə fasilə olmuyor be. Maşallah dünə də dair. Məndə də Fatiməm. Valla, mən özümü tanıyanla. Fatimə qalım dayanmı. Ana qarışqa. Valla, inanırsın. Mənə də ana arı deyil. Qarışqanı da o qədər əzmək istəyiblər, alınmıyor. Ki bilsin. Yəni, düz deyir. Baxmayın, qarışqadır. Çox yüklər çiyinlə daşıyır. Fatimə, gör neçə ildə? 27 ildə. Neçə ildə? Mən Məhdədən gəldim ki, sizə. Sən mənə şəkilləri verir. Fatimə xanım, mənə şəkilləri var. Nəsə, dostlar, dəlalım deyilik, sonra bu şirin söhbətdə də davam edirik. Əmə, sənə də nuş olsun. Sağ ol, oğlum, sağ ol. Sən çörək taparsan. We'll be right back.
sevdalar boşuna, ne bu sevdalar boşuna. Delalım, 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 delalım. Bu sevdalar boşuna, ne bu sevdalar boşuna. Delalım, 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 delalım. Gözümün yaşına, ne bak gözümün yaşına. Bu sevdalar boşuna, ne bu sevdalar boşuna. Delalım, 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 delalım. Bu sevdalar boşuna, ne bu sevdalar boşuna. Delalım, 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 delalım. Çok terbiyeli mahnıdı, bir yapışılı. Gördünüz, bunu bütün biz min geçemir, boy, yol boy, bütün mahnılarda oynuyor, niye gelmiş? Onu deyim ki... Değerdi gelmeye. Ha, Allah sağ olsun. Onu deyim ki, bu benim Nesimin ilk şimdi. Mahnıda benim de sesimi hissediniz. O mahnı size var da. Onu ben eləmişim. Xotladı ya bu sene, haberim var ne deyim. Sizin kalbinizin gözəlliyi de ben xotlanmışam. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı insanlar və məkanlar dəyişsə də ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrimizə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı öz dolğun, bergamot ətirli və dadıyla çay sevənlərə fərqli hissər yaşadan yeni Ultra Early Grey çeşidini təqdim edir. Təbii bergamot çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar da yaşadır. Final çay, o bir klassikadır. Qənaətə alışveriş, bol-bol kampaniyalar, möhtəşəm endirimlər deyəndə Obamarket yada düşür. 7 ildir fəaliyyət göstərən Obamarketlər şəbəkəsi gündəlik tələbat məhsullarını öz müştərilərinə yüksək keyfiyyət və sərfəli qiymətlə təqdim edir. Məhsul çeşidini dəfələrlə artıran Obada özəl məhsullarla yanaşı, xarici və yerli markaların satışı da həyata keçirilir. Odur ki, siz də bizlə alış-veriş edərək minimum büdcə ilə səbətinizi maksimum doldura bilərsiniz. Biz gəlmişik sponsorumuz Zəhra Klinikasına. Daha doğrusu Zəhra Klinikasında bizim gözəl dostumuz, gözəl doktorumuz, kayropraktik uzmanı və fizioterapevt Vüqar Asanlının qəbulundan. Onu da çatdırım ki, əziz dostlar, siz doktorun qəbulunda bütün onurğa problemlərini, skalyoz, kifoz, lordoz əyrilikləri, boyun düzləşməsi, duruş pozğunluğu, fəqərlərlə bağlı yaranan xəstəliklər, diz yırtığı, qabarma, protruziya, çanaq disfunksiyası, asimetriyası, onurğa və sinirlə əlaqəli sindromlar müalicə edilir. Həsrət bəy, özünüzü necə hiss edirsiniz? Doktor, inansız, elə bir dünyaya təzədən gəlmişəm.
Sponsorumuz Abşeron Ticaret Mərkəzidir. Abşeron Ticaret Mərkəzi müasir ticaret mərkəzi konseptini Azərbaycana gətirir. Böyük, işıqlı, müasir dizaynlı, İşitmə soyutma sistemləri ilə təchiz olunmuş mağazalarla bu mərkəz Azərbaycanda bir ilkdir. Abşeron Ticaret Mərkəzi. Evin üçün hər şey. Ünvan Meyvəli Bazarın yanı. Bax, gəl, gəl xala qızı görsən. Gətdim səni farfır qəlliyə. Bax, ürək nə istəyirsən? Ay qızı, bir arada ayağının altına da bax, bu da yıxılacaqsan bu dəqiqə. Nə gözəldirlər, ay Əsrət. Çox gözəl. Mənə bax, təmirdən çıxmış evdir da. Burada ürək nə istəyirsən, ala bilərsən ev üçün. Seçi, rahat seç. Onda, bir dənə bunu. Bir dənə bunu. Bu dəsti. Bu dəsti, gözüm üstə. Əla seçindi. Bu bakalları. Bu bakallardan, aha. Bu şamdanları. Şamdana baxın. Bəh, bəh, bəh. Zövqü var da. Bir də bax onları. Bir də ona. Bəh, bəh, bəh. Xala qızın zövqünə varandı. Xala qızın zövqü oldu. Yaşadım da. Mən sənə bir söz deyim. Bu fərq və qəlir məhsulları var ha. Dünyanın ən məşhur tikinti sahələrində, otel şəbəkələrində, camcı, restoranlarda, biznes mərkəzlərində istifadə olunur. Sağ ol. Belə-belə məhsullar brenddir, brend ay xala qızı. Sağ ol, çox sağ ol. Sevindim. Bir dənə zəhmət olmasa bizim seçdiyimiz məhsulları qəşəng bir dənə bağlayın, göndərin də yasamala zəhmət olmasa. Yasamala niyə? Mən əhmətdə qalıram. Ha, xala qızı özümə alıram, mən sizə almıram ki. Mən bəs remont eləmişəm, toyum da axı mənim bir üzəm var. Bəs mən niyə gətirirdim bura? Ha, mən sənin zövqündən istifadə edirdim. Məsələn, gətirdim yəcənə salam, o kefdir bu. Zövqümü bəyənirdin, elə özümü bəyənərdin də. Xalq xalası qızın alanda getdi, yada aldı, gətirdi. Sponsorumuz Gold Gənclik Qızıl Mərkəzidir, dostlar. Mərkəzimiz harada yerləşir, öncə onu qeyd edeyim. Gənclik metrosunun çıxışında Köhnə Gənclik Mehmanxanasının yerində. Onu da gəlirəm ki, bizdə qızılın, brilliantın həm satışı var gözəl qiymətlərə, həm də ki, çox münasib qiymətlərə, hətta onu deyərim ki, yüksək qiymətə alışı da var. Daha nələr var dostlar? Keçək içəri, hamısını bir-bir deyəcəm. Gəlin. Onu da qeyd edim ki, dostlar, Gold Gənclik Qızıl Mərkəzində icarəyə yerlərimiz də var. Və sizin üçün özəl bir kampaniyamız da var ki, artıq bu kampaniya günü bugündən qoşulmağa tələsin. Kampaniyamız nədən ibarət dostlar? Gəlirsiniz, bizim adımızdan müraciət edirsiniz, bizim adımızdan gələnlərə ilk 3 ay pulsuz icarə haqqı alınmadan yerlər təhvil veriləcək. Məncə bunu qaçırmaq lazımdır. Getdik. Gənclik Qızıl Mərkəzində istənilən qızıl məmulatlarının düzəldilməsi, istədiyiniz formaya salınması da mümkündür. Burada bizim peşəkar ustaların fəaliyyət göstərdiyi emalxanamız da var. Durun gəlin, bura qırığında, durun gəlin. Həsrət müəllim, turla bağlı heç bir sualınız qalmadı ki? Yox, yox, heç bir sualım. Əladır hər şey, hər şey əladır. Buyurun, Aynix-i uçursuz. Aynix-i uçuram? Bəli. Əla, əla. Biz siz bu Tour Agent Travel-da hər şey əladır, bir dənə ürəyimcə olmayan bir şey var. Nə oldu ki? Bu qaynanamın bizdən getməyi, sözünüzü bir siz xanım. Yəni, mənə hələ də maraqlı ki, bu qaynananın, bax, Antalya nə işi var? Nə işi var? Onu göndərəliyik. Ay Həsrət, neynirsən sən burada? Veriliş gedir, qonaqları qoyub gəlmirsən bura. Hə, bilsən, xəyalə, mən gəldim ki, bu yay gəlir, uşaqları aparım da istirahətə. Özə bu Tour Agent Travel-da yaxşı paketlər var, tur paketləri. Özə ən gözəl nədir? 20% indi verirsən, sonra xırda-xırda pulun verir, gözümə görsənmə. Bir də görsən, deyirlər ki, gəl, getdim istirahətə, vaxtıdır. Bir dənə bura gəl, söz deyirəm. Xeyirdir, yine salamatçıqdır. Deməli, sən... Salam, Mələkim xanım. Deməli, Antalya'da bir dənə qəşəyən otel var. Ora görün mənim üçün 5 günlük istirahət təşkil edə bilərsiniz. Aha, buyurun, hansı oteldir? Bəbərlik. Ged apar, gəlirəm. Hə, 5 günlük. Gözəl mahnıdan sonra... Yoruldu əməlli başda. Xəyalə, xəyalə. Çingiz müəllimə sual versin. Çingiz müəllimə elə...
eşidib demişik ki, səhər yeməyi olacaq. Tək səhər yeməyi olmayacaq, söhbət də olmalıdır. Hamısını Samit elədi. Samit mənim balamdır. Onu o qədər çox istəyirəm, həqiqətən də. Çünki qan çəkir də, o şiri idikam ne var onda? Bəli. Ona görə də hələ indiyəcən mən onu telefonda saxlamışam. Adamlar var ki, biraz məşğul olursan, görürsən ki, sən deyən 4 telefonu silirsən. Aha. Amma elə baladır ki, onu saxlamışam orada arxivdə özüm üçün. Girir hərdən statusuma baxır. Orada nələr görmür. Samimiyyətdə bu statusa baxma. Statusu qoymağımı görürəm, heç tam yüklənməyib, hələ fırlanır. Bir də görürəm, Samit baxdı. Necə tapır, baxır, yüklənməmiş olur. Ümumiyyətlə, WhatsApp statusuna şəkil qoyurlar. Mənə demiş, nəyə getirirəm? Dedim mənə ki, əmi, çörək yeməkinə gəl, mən də ona görə səhər səhər. Nuş olsun, nuş olsun. Əmi, mənim dediyim odur ki, nuş eləyin, amma arada danışın da, sakitcə. Ümumiyyətlə, qabağımdan yemirəm, amma bugünləri istədim ki, bugün istədim, məşğul olun. Bəli, hə, oxu görüm, haradan. Əmi, oradan burdana qayıdaq. Hə, qayıdaq. Qayıdaq. Yaxşı illər idi. Bax, bu qızımızı görsən də, Fatima xanım, demək, hələ Allah qəni-qəni rəhmət eləsin Ulu Öndər Heydər Əliyevi. Allah rəhmət eləsin. Bütün ümumiyyətlə bizim o tamaşalar filan Sovet dönəmindən danışıram. Hər zaman o izləyirdi verilişlərimizi, baxırdı verilişlərimizə. Hətta səhər görüşləri sizin yadınıza gələr, gəlir. Amma demək, nəyə getirirəm? Bir dəfə o Füzuliyə getmişdi baba, Allah rəhmət eləsin. Orada söhbət eləmişdi kolxozçularla, Şamama Həsənova ilə. Dedi ki, iradınız nədir, fikriniz nədir? Çünki görürdü ki, bu insanlar saat 5-dən yığışırdılar kolxoz, savxoz, pambıq yığmağa, üzüm yığmağa. Bir dəfə bax, Şamama xanım dedi ki, Allah rəhmət eləsin, hər iksin. Demişdi ki, göndərək ki, o da birinci katib idi. Demişdi ki, Heydər Əliyev, bir də istəyirik səhər görüşlərini axşam kolxozçular üçün təkrar versinlər. Səhər görüşlərini onlara aid təhsil edirlər. Yəni, o illərdə də belə. Mən nəyə getirirəm? Oradan burdanı düdüm. Bizim oradan burdan da ilk dəfə, hələ onda Heydər Əliyev adına sarayı dördü, Respublika sarayı idi. Və Fatimə xanım biz ora dəvət eləmişdik bizim Rəhmanla Sola konsertimizə. Doğrudan. Neçə yaşı vardı onun Fatimə xanım? Bu olub təxminən bir 25 il bundan. 21 olardı. 21, bay 22. Yəni bundan o gəldi, maşallah. Gözəl rəqs elədi orada. Artıq ona Fatimə xanım tanınırdınız da siz, hə? Yoxsa hələ... Yox, belə də tanınmırdım, yəni, belə də, yəni... Saray konsertimizdə oynayıb. Çalışırdım ki, tanınım. Sonra oradan buradan özünə nə qədər dəvət eləmişik. Sonra aktrisi kimi məni nə qədər dəvət edib. Marif rəhmətli, Allah rəhmət eləsin, Marif Məmmədov. Çox gözəl insan idi. Çox böyük əmək olub, həqiqətən. Əmi, nəyə qədər deyəm, Çingiz mənim? Siz... Suvalı o verdi, amma sən elə... Bu nəsə var ya, sualım? Yox, elə mən deyəcəkdim ki, niyə dayandı? Özdə biz VXS-nə çəkirdik, Betəkamla, yəni ki, dövlət televiziyasında onu çəkmək, mən hər zaman demişəm, yenə deyəcəm, Allah rəhmət eləsin Nizami Xudiyevi, profesor, ASTV-nin sədri olanda təsəvvür edib, mənə deyirdi ki, o verilişi bərpa eləyimiz. Biz onu 88-də elədik, oradan buradanı. Sonra geçsin o günlər müharibə ki, gəldi 90-cı illər. Nizami Xudiyev artıq 94-cü illə gələndə sədir olanda və bizi çağırdı yana ki, mütləq bunu bərpa eləyin. Sonra Elnur Əşrəfoğlu ilə sport dəcəs elədik. Allah rəhmət eləsən, Elnur həqiqətən də. Ayın 19-u yeri gəlmişkən onun ad günü idi. Yəni, biz orada iştirak elədik, ailəsində bir daha buradan başsağlığı verir. Həqiqətən də, yəni peşəkarları itirdik. İndi oğlum Yadullah, oğlum Rəhman sağ olun, salamatdır Rəhman. Həqiqətən buradan Rəhman salam deyirəm. Əmi, mən nəyə deyirdim, sözüm yanımız qaldı, əslində kömək edin. Oradan buradan, belə deyək də, yanında siz bizim bu möhtəbər sarayımıza konsertlər verəndə, belə deyək də, biz təbii ki, onları o konsertlərlə böyümüşük. Sonradan bu silsilə dayandı, siz bizə ara verdiniz də. Ya pulu bölənmədiniz, nəsə orada... Yox, yox, mən bunu dönə-dönə demişəm. Qrupların dağılma səbəbi pıldır, bölə bilmirlər. Mən teatrda işləyirəm, Musili Komedi Teatrında, Rəhman Kukula Teatrında işləyir illərləndir ki, artıq 50 ilə yaxındır Rəhman oradadır, 39 il mart ayında məndə oldu ki, Muskomediyada işləyirəm. Bilirsən, biraz... Vaxt lazımdır ona, məşqlər lazımdır ona, onlar məhdudlaşırdı. Eyni zamanda da Marif rəhmətə getdi, yəni ki, bizim o senari yazanımız, güc strukturu Marifdə idi həqiqətən də, bizə karkası da versəydisə, amma qalan işlər özümüzdən idi. Hətta onun yoldaşı Sədaqət xanım bizi giyindirirdi, qadın paltarı bəzəndirirdi. Sədaqət xanım, öpürəm, parma qazıram. Yəni ki, mənim özüm, sən elə Bibi Mehriban xanım elə yoldaşım, özü bizi nə qədər əziyyət çəkib, eləyib. Sadəcə bunu həmişə mən demişəm, uşaqlar xırdı idi.
İbrahim də Çınarı da gedib bunları məktəbdən getirirdim də o vaxt. 189 saylı məktəb idi. Gedib getirəndə gördüm ki, balaca uşaqlar yığışırlar ki, bu arvad paltarında çıxırlar bunlar falan belə gördüm. Həm də o da biraz dəydi mənə ki, dedim, yox, yetər. Və 2006-cı ildə sonuncu konserti biz verdik. Hətta mən lentimiz də qalıb, o vaxt lider televiziyası gəlib çəkmişdi onu. Və Flora xanım orada idi, Allah rəhmət eləsin, Mobil Əhmədov orada idi, Yaşar özü gəlmişdi, Allah rəhmət eləsin. Bir neçə sənətkarlar və sonda dedim ki, bu ilə biz qadın paltarına son qoyuruq. Ya, sizin üçün yəni o sıxıntı idi qadın paltarı geyinməyə, yoxsa? Biraz, bilirsən, hər şeyin vaxtı var, ləzzəti var da. Tükənməlidir, olmaz. İndi aktyoram, mən teatrda işləyirəm, o teatrda da giyə bilərəm qadın paltarı. Məsələn, Marat Akverdiyevin Qısqanc Ürəklər əsəri var, YouTube-da da var elə, yazsın çıxacaq. Orada mən bir hamilə qadın oynayırdım, bir də Giroy Lubovnik. Yəni, sevgili bir olan. Amma Çingiz mənim aktyorsuz da, yəni siz dəstəkləmirsiniz aktyorların qadın paltarı. Məyyən vaxta qədər yetər, çünki teatrda işləyirik, başa işləyən. İndi məsbəs hal-hazırda Çingiz mənim dəstəkləyir kişi aktyorların qadın paltarı geyinməyi. Mən yenə deyirəm, teatr aktyorlarına çətindir onu oynamaq. Çox çətindir, həqiqətindir. Müəyyən vaxtı, bizdən qabaq onu oynayıb Mirzağı Əliyev, Sidqi Ruhulla qadın paltarları giyiblər, Mövsüm Sənanin özü, Yaşar oradan, Nuri, Rəfail Dadaşov. Bəli, yəni onlar oynayıb, etalondur, gəliblər, oynayıblər. Və biz də təbii ki, mən yaşımı gizlədmirəm, dekabrda sizin konsertimiz var idi sarayda. Bəli. Yəni gələnmədi, 60 illiyim oldu. Yəni, Allah can gör kimləri görmüşəm mən. Bax, belə götürəndə Əli Zeynalov, Ağasadıq Gərəybəyli, Hökmə xanım Qurbanova, Nəcmə Behbudov, Hacı baba daha heç, Allah rəhmət eləsin, məni qaytardı, bir vaxt küsmüşdüm mən teatrdan. Getmişdim başqa teatr, Hüseyin Ağa Takişevin, əməkdar incisənət xadimi, onun teatrında işlədim, o da dövlət teatrı idi, orada işlədim. Sonra mən bir yeri üz məlum lahiyam var idi, Aynəs kanalı var idi, yadınızda olar. Orada da qonaq olmuşsun. Orada da, hə, çox çağırmışam. Orada həftə içi 5 gün veriliş idi məndə. Həmçin, mən söz verdim ki, hacını getirəcəyəm. Dedilər, hacı gəlmir. Həqiqətən də gəlmir. Amma verilişə baxır. Verilişin xəstəsidir, əldən gedir verilişsiz. Hər gün 5-dən 6-ya qədər insanlar oturub baxırdı, reytingdəki maşallah partlayırdı. Amma baxırdı o verilişə. Təbii ki, bir gün dedim, mən getirəcəyəm orada rəhbəriyə. Dedilər, gətirirsən, getir, söz verdim. Mən zəng elədim, Şöylə xanım götürdü telefonu, Allah can sağlığı versin, qaynanası. Dedim ki, dedi, Çina, sənsə səsimdən tanıdı. Dedim, Şöylə xanım, necə söz, nə var, nə yox? Dedi, ana, hacını xəstə eləmirsən verilişindən, baxır sənə. Dedim, istəyirəm, verilişə çağırım. Dedi, teatrdadır, zəng elə. Zəng elədim, telefonu götürdü. O da mənə tanıdı, dedi, Çina, dedim, ana, deyir, mənə öldürmüşsən o verilişindən. Dedim, gəl də verilişə, dedi, bir şərtlə. Sən qayıt teatrim, mən gəyərəm verilişə. Quran haqqı, bax, bu yediyimiz neymət haqqı. Bəli, getdim mən ora, artıq ərzəm də hazır idi, gizlətmirəm. Bir dənə qol çəkdim, dedi, get, verilişin mövzusunudur, vaxtıdır. Mən bunu getirdim, gəldim və o gündən də bir neçə rolünü sağlığında verdi, mənə çəkildi qırağa. Özü oynayacaq. Allah rəhmət eləsin. Vaxtında oynadığı rolları. İndi də maşallah biz indi Anarın əsərinə hazırlayırıq, Adamın Adamı. Hər yerdə bu olmalıdır. Adamın varsa getdin qabağa, adamın yoxsa yandın. Həmən o əsərdir ki, bax bu da Əsgər Əsgərov hazırlayır tamaşanı, bizim rejissorumuz. İndi məşqlər gedir. Yəni, təbii ki, biz bunu oktyabr oynayacaq inşallah. İnşallah. İndi məşqlər gedir, çünki avqustun, iyulun 15-dən çıxırıq fasiliyə almış istirahətə. Siz də mənə çağırmışsınız, görək, Samit söz verib, bir serial var. İnşallah, oraya ilə məşğul olaraq. Göydə Allah Teala, yerdə zakat alır. Yəni, söhbət çoxdur. Bu, bilirsiniz, bura dükənməz, bu verilişin içində getməz. Getdiyicə mən aralardan gedirəm və kimlər, kimlər. Amma onu deyim ki, Zingiz əmi, bax, oradan-burdandan biz, yəni, onu deyirəm də, ən çox xoşuma gələnəcə, orada çox personajlar vardı. Ən çox mən xoşuma gələnəcədir. Bacıoğlu puttadır. Bacıoğlu puttadır. Onu mən Xaçmazda bir dənə rasim vardır, rəhmətə gedib o. Biz getdik Xaçmazda, gömürün yanında bir çəkiliş eləyəndə, bu gəldi bir dənə sim kartla üstümə. Çingiz müəllim Bacıoğlu poçtadı bu mənə. Baxdım bana, bu ilə biraz söhbət elədim. Dedim, Rasim, dedim, gəl bura, bunu yığdım da, nəyi var yığdım. Necə ki, Hicranda, Allah rəhmət eləsin, Siyavuş Aslan, profaktörə gedib maşının kalotkasını dəyişməyə. Bir dənə zayiqat eləyən usta ilə danışır usta ilə. Bu danışıb, Siyavuş da deyib ki, axşam tamaşam var, gec olar. Dedim, Siyavuş müəllim, bu az qalıb, qutar. Deyib, o da gedib bir dənə səyinə çay içək.
Aparıb bunu pifetə çay içmək. Çay içib onu yığıb. Aktyorlarsa neymətdir? Bunların da xəbəri yoxdur. Nəsin Nəsibə xanımın, nə Hacı babanın xəbəri yoxdur ki, bu zayikat eləyəcək tamaşada. Və inan ki, hamısı çaşıb qalmışdı. Tamaşa günü başlayıb. Tamaşa günü, hə. Olan məşq eləyib, oğullu başda danışmışıq eləmişik. Gəlib tamaşanı oynayanda, bunlar irişiblər ki, bu neyini? Onu demisən, onu demisən. Ayda. Onda improvizalar çox olub, çox olub o tamaşada improvizalar. Yəni? Və o gülmələr də bəlkə elə... Orada müəyyən yer var ki, siz bizə yardım əlinizi uzada bilərsiniz. Orada üçünün də tekst yadından çıxıb, mətin yadından çıxır, təsəvvür elə. Orada bir yer var, Hacının yeri var orada. Deyirəm, bunu başa salın da. Yüngül ses gedib orada. Onu da artıq biz sürürük, başa salın. Neyi başa salın, deyirəm. Allah eləmək. Hacı xanımın söz yadından çıxıb ki, əl deyəsən, verim də. Söz yaddan çıxıb, necə vəziyyətdən çıxırlar. Özlərin də gülməyi tuturlar. Allah rəhmət eləsin. Əmi, təşəkkür. Mən fəxr edirəm ki, o sənətkarlarla işləmişəm. Əmi, biz də fəxr edirik ki, bugün sən, bax, bizdən elə bax, çox sağ ol, qurban olsun. Böyük kimi dəvət etmişik, sayımızsan, şərəfimizdən gəlmişsən və bizi öz xatirələrinə apardın. Əliyağa əmiyə sən rol verirdilər. Deyirdi ki, mənim arıq var, adım çıxırdı yanından. Deyirdi ki, əmi kimi deyirsən, arıq deyə arıq vuruqsa, onu verin mənə. Saçda buruq idi o bax. Hə, saç buruq. Mitkun Çakraborti deyirdi. Deyir ki, hə, əmi kimi deyirsən, sadıq yox, sadıq yox. Arıq var, arıq, telman yox, hey, yox. Mitkun Çakraborti qocaldı, Çina qocalmadı. Bəli, maşallah. Arvat şəxəlli yaman sıxıb. Deyir ki, əmi kimi deyirsən, cin gözdür, nədir onu verin mənə. Təsəvvürlüyün, gedirdim məni, çağırırdı, üç bəraq mətini idi. Deyirdim, bunu əzbərlə. Gedirdim, bir otaqda otururdum, oxuyurdum, oxuyurdum. 10 dağa keçib, açırdı qapını, hazırsa. Dedim, əmi, deyanda indi oxuyuram ki, qutar da, biraz getdi oraya. Yəni, mənim oyuna şəkillərim də var, Allah rəhmət eləsin. Bizim o qədər tamaşalarımız var idi. Çox heyfsləndirəm ki, o Sovet dönəmində, 90-cı ildə o lentləri, o Sovet ordusu gəlib Astevəni zəbt eləmişdilər. Onlar deyirdilər ki, mən Həsən Rəhmətli Cəbrayılov, deyir, diskləri belə atırdılar, yandırırdılar, qızınırdılar. Elə tamaşalarım, elə səhnələrim yandı. Çünki o vaxt arxiv yox idi köçürdə, nə YouTube var idi ki, atasan indi kim nəsə görürsə, onları mənə ötürsün. Əmi, mən təşəkkür edirəm sizə. Bax, əmi bizi apardı, gözəl ustadlarımız da səhər-səhər xatırladıq. Ruhlar şad olsun. Amin, amin. Yəni, həqiqətən də, mən biz, belə deyək də, bu insanətin xırda bir üzvü kimi fəxr eləm ki, bizim belə böyük bir karifeləmiz, dahiləmiz, ustadlarımız olub. Əmi də bünlərim canlı karifeləmiz. Ona görə mən sizi çox istəyirəm. Sizin komanda gözəl komandadır. Təşəkkür. Valla, Ənvər olmaq şərtindən sizi hamınızı çox istəyirəm. İndi, məsələn, açırlar da o biri kanallardan nələrsə. Ələ, məllə, sizinki elə o komediyaxana komediyaxanadır. Öpürəm, əmin. Ona çatan da olmaz. Çox sağ ol. Əminən, xoş xatirəmizi davam edəcəyik. Mən istəyirəm ki, bəyək doktorumuzdan yamsıq qaldı. Doktordan bir dənə də söz soruşum, görüm düz fikirləşəm yoxsa yox. Doktor, kayropraktik uzmanısınız. Düzdür mü? Bəli. Belə deyək, lor da deyək, şaqqaşuqla məşğulsuz. Sındırsınız. Mən burada açıqlama verim. Kayropraktika yunanca əl ilə tətbiq etmək deməkdir. Yəni, əl ilə tətbiq etmək deməkdir. Mən istəyərdim ki, Fatımə xanımın boynunu babla canlı-canlı şaqqıladaq. Nə deyirsiniz? Sən görərdin Fatımə həkimin adını telefonu necə yazdı? Həkimin adı, dalıcan Türkiyə çarəyə, dalıcan şaqqa şuruq dalıcan. Mümkündür mü? Yox, yazdım doktor Vugar şaq şuq. Hə, doktor, mümkündür mü? Mümkün olar, sadəcə risk ola biləcək ehtimallar var. Mən riskovunu qızam, narahat olun. Qovma, risk ədəli var. Bəs keçən dəfə mənə dediniz ki, risk yoxdur. Mənim desəm, boynumu sındırmaq fikri var imiş. Onu deyim ki, doktor, ümumiyyətlə biz... Ay, qurban, sabah Sibir uçuram, boynumu sındıram, elə gedərəm, deyək ki. Risk vardır onda. Bəzən müayənə eləməmiş etməyimizin daha risk olur. Məncə elə burada da təbliq etməyimizin səbəbi olsun ki, müayənəsiz belə şeylər qarşına var. Hə, müayənəsiz mümkün deyil. Hə, doktor mütləq baxmalıdır, yaxşı, onda... Yox, yalandan bir dənə belə... Görün, belə belə eləyir. Doktorun belə bir aparatı var, belə. Bir dənə belə eləyir, görün, necə eləyir. Mən azından qalxar, eləşim mənim. Bir dəqiqə. Ya burada eləyir. Harada eləşim? Vay, vay, eləmə, eləmə. Harada? Biraz arxaya gəlir. Qorma, əmin, qorma. Yox, siz arxaya gəlir. Keçən səhv verilişdə məni fokusu qaldırdı göyə. İndi də başıma sındırırlar, deyən. Rəhət. O, bura. Yusmadı. Makyajımı xarab biləmədə, doktor. Siz özü bıraxın, rahat olun. Eləmədi. Allah haqqı incitdir. Eləmədi. Elədi. Eləmədi. Rahat. Basit.
Oy, yoy mama. Elədi, səsi bura gəldi. Şakşuk idi baba. Ay mama. Doktor şakşuk. Səsini eşitdin. Şakşuk eşitdin şəhə. Eşitdin. Ha, ben şakşuk. Eşitdin. Hamı eşitdin. Hamı eşitdin. Hamı eşitdin sol tarafı. Ha, biraz bura. Niyə? Çünki mən eləyəndə doktor, bax, doğru yerə verilir, toxundunuz ki, bunu bilmədən müayənəsiz risk daşıyır da. Yəni, eləməyin dostsa sizdə. Amma doktor, biz də babadan görmüşük ki, mənim örtkünüm var, sən canım bir çıx tapdalamırsındır dizinlə belə. Bu həmin şey deyil də. Sizi mənə gözlədir, mən bütün günü deyirəm, mənə tapdalayın. Məsələn, dizinlə belə deyil, normalda oynaqlarımızda gələn səsdə nitrogen balıcıqlardır. Hər bir oynağımız arasında bir nitrogen balıcı var, təzyiqə məruz qaldığı zaman partlayır. Yəni, biz orada bir qulunç deyirik, əsasən qulunçu müqür söhbət. Qulunç nədir? O oynaq arasındakı nitrogen balıcı, təzyiqə məruz qalır, partlayır. Nesbə xanım, kağız qılıncımı. Amma tam rahatlayır axı. Hər bir onurğamızın içində o var. Ona görə təzyiq olduğu zaman endofrin sağlayır, rahatlama verir. Amma patologiya olan yerə eləmək risk daşıyır. Ona görə yaxşı, Allah haqqı, doğrudan deyirəm, bura sındı, hissirəm ki, bura yaxşıdır. Burada mən bir şey bilmək istəyirəm ki, kim özünü yığdırmaq istəyirsə, doktora müraciət eləsin. Mütləq, mütləq. Bax, yenə deyirəm, doktorun uzmanlığı, yəni sırf elə gəldim kayropraktik, elə şaqqaşıq deyil. Əvvəlcə müayinə eləyir, özü yaxşı, xəyal qədər. Mən belə aparatı var, belə. Tur bütün onurğasını deyir, bu onurğada bu var, bu fəqərədə bu var, bütün fəqərələri ayrı-ayrı, bir-bir bilir ki, hansında nə var, hansında sürüşmə var, hansında... Bir-bir dedi, yadıma nə düşdü, mirvarı Noruzu, vallar əhmət eləsin. Gəlir də azdıramaya, bir-bir dedi, onu deyirəm. Aktorlar diyanıb da, bir var indi gəlir ki, Məsəd necəsən, Nəsimin necəsən, görüşü, Fatma necəsən, bu gəlir idi, səhərə qeyirdi. Salamlar! Amma baxım. Hamınıza bir-bir. Yalnız daha mənə deməkdən ki, hamınıza bir-bir verdim, sağ olun. Aslan, mən sən deyirdin. Mən onu demək istəyirəm ki, biz çox vaxt ümumiyyətcə də insanlardan söhbət gedir ki, biz bilmirik. Bir də görsək, elə bir risk edirin yeliri, tək rəqsdə yox ha. Lüboy, yəni oturan işdə ola bilər bu. Bilmədən nəsə bir hərəkət eləyə bilərik və ağlımıza gəlməz ki, bizim fəqərədə nəsə problem var. Sonra aylar keçir, gec olur. Düzdür, doktor. Mən bunu haradan bilirəm? Buradan salamlayıram dostumuzu, İlham Kərimli rəqqasımız. Bəli, salamlayıram. Onun da bu yaxında belə bir problemi olub da, yazıq uşaq. Heçə belə nəsə belə reski dvijen eləyib. Özü səni çox istəyirəm. Mən də onu çox istəyirəm, can. Düzdür, biraz aramıza soyuqluq oldu. Yəni, soyuq küləklər əsdə, amma şübhə yıqalanı. Nə külək idi o? Hansı tərəfdən gəlir? Külək ayağından əsdi. Xualan, xualan tərəfdən, xualan özdə. Xualan. Deməli, donadı, yazı uşaq bilməyib, neçə ay fikir verməyib. Deyib ki, əşi keçəcək, elə masaj, o çıxıb üstünə əzib bunu, filan. İndi də problem, ucaq qol işləmir. Vay, vay, vay. Nə yaxşı. Bəzən belə problemlər gecikdirilmiş problemlərdir. Siz bir yaxud Türkiyə çarələr deyirdiniz, elə Türkiyə çarələr bu söhbəti uzadır da. Bəzən bizdə elə bir pasiyentlər olur ki, biz yönaldırıq əməliyyata və yaxud da ki, bizdə olmayan bir şeydir. Vaxt etkisi olduğu üçün, maliyyət etkisi olduğu üçün, deyək, bu əməliyyatlı bir pasiyentdir, bu bizdə pasiyentdir. Yəni, onları gecikdirmək də bu işi daha da... Doktor, haradadır sizin klinika? Bizim klinika Heydərliyə prospektində 64-68-də Zəhra klinikası. Zəhra klinikası. Mən gətirəcəm, mənim qaynamın çənəsini yerinə salmaq lazımdır. Şaqqıllı yerinə salmaq. Mütləq, bunu gözüm. Yavaş-yavaş, buralarda hiss edirəm. Qaynana, qaynana, alım qadanı, yedirdirim sənə nolub adam. Bu yarayanlardır. Qaynana, qaynana, alım qadanı, yedirdirim sənə nolub adam. Fatma, belə niyə? Sana gedəsən. Eşq olsun. Fatma, belə oxuma da. Oxuyursansa bir dur əməli. Dur, oxuyayım. Bir bilmirəm, boynun bir tərəfi necə oxuyacaqsan ama... Kira biz Priscina, oxuyayım. Payım korusun göydə Allah'ım, hayatım sana.
Bravo. Adam peşman olar beləsini dünyaya gətirmək. Raskov deyə belə oğul. Belə oğul. Necə ağlayayım ben mama. Mənə, mənə dünyaya gətirmək bir çətinlik. Saxlamaq. Olur, toydu uşaqlar. Nə belə? Ay yox. Allah saxlasın. Oğlunuza bəsləmişsiniz mahnı oxumusunuz. Onu da qeyd edim ki, şok olacaqsınız bəlkə çox adam. Fatma xanım həm də nənədir. Nənə. Cavan nənə. Cavan nənə. Nənə. Nənənin şəklini göstərək də çatmışa. Niyə danışırsan sən? La bizi də gitan bibisini oxşadın belə. İndi qolumu vuracaq belə. Yo can, sizə Allah hamının balasını saxlasın. Amin. Bütün balalar, nəvələr. Maşallah. Amin. Hə, həqiqətən də mən çox xoşbəxt anayam, çox xoşbəxt nənəyəm ki, yəni bu Allahın verdiyi paydır, qismətdir. Ki mən bunları gördüm. İnşallah oğlumdan da görərəm. Allah tək ki ömrümüzü uzun eləsin. Amin. Düzdür, hələ ki o nənə hisslərini, yəni gözəl bir hissdir həqiqətən. Amma nənəlik edə bilmirəm. Yəni buna vaxtım yoxdur. Mən babalıq eləyim də sənə, sən də nənəlik elə onu. Amma doğrudan da çox gözəl bir hissdir. Həqiqətən. Adı Zəhradır. Çox gözəldir. Hələ göstərmə. Görsə də bilmərəm, amma onu deyim ki, elə bir mənə baxırsa ona baxırsa da yəni. Bilirsiniz, qız övladı ümumiyyətcə artıq ailə qurdusa, artıq o mənimdir və show biznesdən uzaqdır, onun öz ailəsi var. Yəni, ona görə də mən onları mənim işimə ümumiyyətcə qatmıram. Amma belə yaxınlarım olanda təbii ki, sevərək hamıya da göstərirəm, sizə də göstərdim. Biz bayaq gördük, çox şirin, şirin bir Allah bəxtini gözəlləsin, mənə sağ olsun. Baxmaq, onda bir ifadəmiz var, onu Çingizəmdən soruşacağım. Baladan şirindir, nəvə? Elə belə mahnılar oxumayıblar ki, bu atalar misalında. Allah Məmməd Bağrı rəhmət eləsin. Allah rəhmət eləsin. Mənə dedi ki, qədəş, ruhu şad olsun. Qədəş nevə başqa şeydir, bir həqiqətən doğrudan da. Əmin də gözəl görsə nəvələri var, şip şirindir. Allah bütün nəvələri xoşbaxt eləsin, həqiqət. Doğrudan şirindir ya nəvə. Bir də nənə ilə babaya bir də alqışlar gəlsin. Bəh, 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 bəh. Nənəm, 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 ay mənim moşni nənəm. Qoy, icazə verin. Nənə ilə babanın sağ əlini, sağ əlini. Can, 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 can. İnşallah. Olmayacaq bax mənə. Yox, ev yox. Dəstəydi də, dəstəydi. İnşallah, inşallah. Allah olmayanlara qismət edəcək. Maşallah, gənc cavan baba və gənc cavan nənə. Fatma xanım. Allah sizə qismət edəsin. Amin. Əmi, sən demədin, şirindir də baladan. Çox, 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 həqiqətən. Onun başqa ləzzəti var. Başqa ləzzəti var, hə. Bir də o mahnı var, hə? Başınıza gəlsin, biləsiniz. Oxu da o mahnı. Şirin, şirindir, nəvə. Yox, nəvədən, nəvə mahnı var, nəvə. Evladdan da şirin gəlsə, qismət olsa. Qəhtdən baldan şirin nəvə. Aycan, aycan. Evladların bəzəyidir. Evladdan da şirin nəvə. Nəsildir nəvə, tərgüldür nəvə. Evladdan şirindir, şirindir nəvə. Dövlətdən dəvə, evladdan nəvə. Allahın nəvələri qorusun. Amin. Amin. Atalar belə. Bəli. Fatimə. Can. Yenə bizi tan xalalığın eləyin. Oxudu nə əməlli başdı? Yavaş yavaş səsim açılır. Kınalarda canlı oxuyuram. Müğənnimlə bir yerdə Təhminə xanım bizim aktrisamız. Tanıyıram mən onu. O sağ olsun. Neçə illərdir biz birlikdə kınalarda, yəni bir yerdə, yəni aparıb məclisləri. Nə vaxt hiss elədin ki, açılıb oxumaq lazım? Valla o artıq... Kərbəni necə bölürlər? Artıq demək olar ki, narahat olma. Sən köməyə çağıra. Yox, heç bir yerdə bölürsünüz də gəlir. Yox, əlbəttə ki, yəni mən elə bir insanam ki, məni tanıyan bilir ki, mən maşallah olaraq bu ilə də fəxr edirəm. Ki, balaca canımla o qədər insanlara dəstəyəm. Yəni, komandam böyüdür. Çox zəhmətkeş qız olur. Komandam böyüdür. Banu studiyamı buradan salamlayıram, işçilərimi. 30-dan çox işçi orada var. Yəni, orada çalışırlar. Maşallah. Xına komandamda bir 27-26 nəfər var. Onlar da gəldi ki. Yəni, hamının da ailəsi, uşaqları var. Allah hamının balasını, Allah hamının ruzusunu versin, balasını saxlasın. İnşallah. Mən də bir vasitəçiyəm. Valla, buna min şükür deyirəm, min şükür deyirəm və xalqıma təşəkkürümü bildirirəm. Analara, atalara, nənələrə, babalara ki, etibar edib, bax, mənim kimi xanımları dəvət edirlər məclislərə. Mən də şükürlər olsun ki, onların etibarını
doğru çok bazı bir nüans o etibar həqiqətən də. Ümumiyyətlə belə deyək də bu günlərim xına bazarda aşıb daşırda bir siz hər yerindən dura da xına oxuyur. Fatimənin Fatimə xanımın onlara münasibəti necədir? Yəni necə baxırsınız? Bilirsən mənim münasibətim ümumiyyətlə həmişə hamı ilə yaxşı olub da. Bilmirəm niyə üçünsə amma xına məsələsində bu prosesində beynim çürür. Yo, məndə çürür. Hamı gəlir mənə. Belə daşları belə atırlar da, bir də görsən ki, dəyir də belə, yəni hərdən keçir belə. Yəni artıq Aygün xanımın bizim dəyərli xalq arasında bir sözü var. Daşlardan özümə saray tikmişəm. Bəli, o saray tikilib artıq. Yəni qoymuram kimsə mənə o daşları. Azı daş dəymir. Allah hamını ruhsunu versin. Amin. Yəni xına bir cənnət neyməti olduğuna görə, görün balaca bir kasadan, sən özün də maşallah olsun ki, xəyali özü də xınalarda dəvət olunur, xına. Xalindən xına olur xəyali. Bəli. Yəni, bir kasa xınadan gör nə qədər insan evinə ruzu aparır, gör nə qədər insanlar dolanır. Və özü bir, necə deyim, belə bir adətdir ki, bu bizə nənələrdən, ulu nələrimizdən yadigər qalıb, əmanət qalıb. Və biz onu bu günləri bəxş edirik. Bəlkə çoxları deyir ki, ay nə bilim, kimsə bəxsinə edir. Düzdür, biraz masirləşmişik, daha belə qabaq necə olurdu, evdə elə balaca bir dənə 3-5-6 nəfər yığışardılar. Artıq toy halını alırıq. Hə, indi artıq biz qız toy eləyirik. Nişandan təmtəraqlı olur, xına nişandan təmtəraqlı olur. Görün necə ki, mənim burdan Sibirə, mən sabah Tümənə uçuram. Yəni, bəli, orada xına eləyəcəm. Yəni, görün nə bu idana bu sevgidir, bu Azərbaycana olan adətimiz olan bir hürmətidir. Qar var, yox, soruşdum, deyir, yağışdır. Vitrovka götürərsən. Qar yoxdur. Bu il qar az yağdı. Fatimə xanım, məsələ olsun. Mən istəyən verişimizin bu yerində başımıza gələn ən xoş hadisələrdən alıram hərdən məsələdən, qonaqlarımızdan da. Bax, məsələdə ən xoş gülməli hadisə. Yadda qalan, yadında qalan ki, gülmüsüz. Hamıdan alacam, hamıdan ki. Toyda, xınada başıma gələn ən yadında qalan. Məsələ olubmu ki, qayına gəlib ki, bu gəlin az tərəfli, o deyil. Yox, gülməli deyək ki, gülməli bir şeylər. Əslində, valla, o qədər belə proseslər olur ki, sadəcə olur, mən xına məclisində, yəni, ümumiyyətlə, məni avtomatik dəyişirlər. Yəni, mən bütün oluram məclisin elə bir adamı. Bir ağlar siz deyək, yəni, məclisdə elə olmaq lazımdır. Sən artıq onların öz qohumlarısan da. Yəni, mən həm idarəçiliyirəm, həm aparıcılıq eləyirəm, həm mahnı oxuyuram, həm rəqs edirəm. Anam hərdən deyir ki, o hadisəni danışmış isə ki, mən çox vaxt canlı açıram, anam da baxırdı, indi anam da izləyirdi məni. Allah canı sağ olun. Orada day bilirsin, elə bir ki, qız ventilatordur da, yəni belə, ora qaçırım, bura oxuyamam, oynamam filan. Gəlirəm evə, anam sual verir, amma bir dənə qurbam, danışma xayişə, sabah danışarıq da. Deyir, ay qız, bir anlar az qalı lüstrada sallanmışdın. Mən evə gəlmişim, bir sualıma cavab verir də, yəni ki... Enerji bitir də. Enerjim bitir, yəni ona görə hadisələr o qədər maraqlı olur ki. Məsələn, bir şey sizə danışım ki, xınada elə şeylər də görmüşük, elə də qızlar olur, indi ad çəkməyəcəm. Amma gəlinlər var ki, məsəl üçün, bu yaxında elə bir məclisdə idim ki, baxmışsınız da Aladdin kinosuna. Ələddin. Orada lampa düşür qızın əlinə, başlayır hamısını belə upravlət eləməyə. Yəni, filan kez, oyna, filan kez. Aladdin, Ali Almaruf. Ay, sağ ol. Deməli, nədə onun adı? Gəlin. Maşallah olsun, gəlin deyir amma. Hakimət keçib əlinə. Ooo, lampa yox idi əlində amma. Özü elə lampa, özü elə cin kimi idi. Biraz qalxma ayağı görsədim də. Bəy gəlib indi, yazıq bəy indi belə. Bəy belə, oyna. Bəy, oynayır. Davul verin, davul çal, tez ol, davul çal. Davul çalır. Allahım, bəyə elə yazım gəldi. Sonra biraz keçdi, bir də gördüm, gəlin mədir, bura gəl mədir. Dedim ki, sən bura gəl. Daş qayaraz gəl. Dedim, sənə qurban, balamsan, qızım, indi mən onlarla məclisə dəvət olum. Ola bilər ki, stresdən biraz həyəcanlısan, əlkönlüsən. Amma mən bura gələnlərdən deyirəm də, yəni, başa düşdün, yəni, vaxt lazım olanda gələrəm. Mən indi gedirəm çay içməyə. Bax belə, yəni, belə məqamlar olur ki... Mən sənə deyim ki, o cütlüklər var, ha? Hə. Onlar... Və o cütlüyü də, üzr istəyirəm, alınmadı. Alınmaz da. Alınmaz da. Oyna, davul çal. Mən sənə deyim, onlar zaxtdan çıxıbaz, zaxtdan çıxana sonra göğərçin bıraq sənə uçsun. O qaqaşın göğərçin uçsun. Qızınca pırrəyir. Qaqaşın göğərçin beyrir. Baş üstə yerə, mütlə. Nə bilim, hellərindən uzaq. Doktorumuz, kayropraktik uzman, fizioterapeut
Vüqar Aslanlıdır. Deməli, bütün onurğa problemlərini həll edir, müalicə edir. Doktor, bunlara hansılar daxildir? Onurğa problemlərində var olan skalyoz, kifoz, lordoz, onurğada olan disk yırtıqları, çənə problemləri, çənə disfunksiyaları və duruş pozulmaları kimi bütün problemlərə kömək edirik. Deməli, müalicələr fizioterapiya, reabilitasiya və kayropraktika əsasında aparılır. Dayaq hərəkət sisteminin bütün problemləri müalicə olunur. Doktorla əlaqə saxlamaq üçün isə Zəhrə klinikaya gəlməyiniz yetərlidir. Ünvanımız da çox rahatdır. Heydər Əliyev prospekti. Doktor, məndə nə problemlər var? Onu ilk başda müayinə edib sonra qərar verərəm. Müayinə eləsək çox şey çıxacaq. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı insanlar və məkanlar dəyişsə də ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrimizə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı öz dolğun, bergamot ətirli və dadı ilə çay sevənlərə fərqli hissəl yaşadan yeni Ultra Early Grey çeşidini təqdim edir. Təbii bergamot çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar da yaşadır. Final çay, o bir klassikadır. Qənaətə alış-veriş, bol-bol kampaniyalar, möhtəşəm endirimlər deyəndə Obamarket yada düşür. 7 ildir fəaliyyət göstərən Obamarketlər şəbəkəsi gündəlik tələbat məhsullarını öz müştərilərinə yüksək keyfiyyət və sərfəli qiymətlə təqdim edir. Məhsul çeşidini dəfələrlə artıran Obada özəl məhsullarla yanaşı, xarici və yerli markaların satışı da həyata keçirilir. Odur ki, siz də bizə alış-veriş edərək minimum büdcə ilə səbətinizi maksimum doldura bilərsiniz. Sponsorumuz Abşeron Ticaret Mərkəzidir. Abşeron Ticaret Mərkəzi müasir ticaret mərkəzi konseptini Azərbaycana gətirir. Böyük, işıqlı, müasir dizaynlı, işitmə soyutma sistemləri ilə təchiz olunmuş mağazalarla bu mərkəz Azərbaycanda bir ilkdir. Abşeron Ticaret Mərkəzi, evin üçün hər şey. Ünvan, meyvəli bazarın yanı. Sponsorumuz qiyməti və keyfiyyəti ilə fərqlənən Turagent Travel-dir. Dostlar, yay gəlib. Bodrum, Antalya, Alanya, Kuşadası, digər Avropa ölkələri, xarici tur paketləri, ekzotik tur paketləri, müalicəvi tur paketlərə biletlər sifariş eləmək istəyirsinizsə, onda bax ekranda gördüyünüz bu telefon nömrələrinə və yaxud da Instagramdan Turagent az səhifəsinə yazın. İndidən sifariş verin, çünki indidən sifariş versəz, ilkin olaraq cəmi 20% ödəyəcəksiniz. Sonra səyahətə gedənə qədər qalan məbləği də yavaş-yavaş ödənmiş olacaqsınız. Yayınızı möhtəşəm keçirin. Çünki yayınız nə qədər möhtəşəm olarsa, yeni iş mövsümünə bir o qədər enerjili dönəcəksiniz. Ünvanımız da çox asandır. Xanşinski 8, Koala Parkın yanı. Sponsorumuz Gold Gənclik Qızıl Mərkəzidir. Çox rahat yerdə yerləşir. Gənclik metrosunun çıxışı köhnə Gənclik mehmanxanasının yerində. Burada çox ucuz, münasib qiymətə istədiyiniz zövqdə qızılları ala bilərsiniz. Amma qızılı satmaq istəyəndə digər yerlərdən artıq ödəniş eləyərək sizdən qızılları götürəcəklər. Həmçinin, əgər siz özünüz qızıl alış-veriş ilə məşğul olmaq istəyirsinizsə, Gold Gənclikdə özünüz üçün yer götürə bilərsiniz və bizim adımızda müraciət edənlərə ilk 3 ayın kirayəsi güzəşt olur. Farfur Galeri dünya və Avropa brendlərinin rəsmi dilerlik statusunu daşıyır. Burada olan çılçıraqlar, dekorativ ev əşyaları, yemək və çay dəstləri həm ekskluzivdir, həm də əl işi kimi seçilir. Bürünc, gümüş, mərmər, keramika, billur kimi materiallardan zövqlə hazırlanmış çılçıraqlar öz üslubuna və görünüşünə görə seçilir. Dünyanın böyük tikinti layihələrində, məşhur otel şəbəkələrində, restoran və biznes mərkəzlərində Farfur Galeriyası məhsullarından tez-tez istifadə olunur. Ünvanımız da çox asandır. Binə Ticarət Mərkəzi, Farfur Galeri. Demək, Əsəd, bu toylarda o qədər başımıza işlər gəlib. Həddindən ziyadə dəhşət. Bir dənə, iki dənə danışacağım maraqlı bir şey. Aha. Demək, Allah rəhmət eləsin, Balaoğlan Əşrəfov, Sadıq Əliyev. Bunlar da oradan da mənim Səmədov. Yəni, bunlarla çox yaxın olmuşam. Meydangir toylar aparmışıq bu ilə. Möhtəşəm bir şadlıq evlərin birindeyik. Onu ayrı görürlər dəstəklə, mənə ayrı görürlər. Görürlər, biz üstə bunu da görürlər. Bəli, bəli, bəli. Onu şübhə eləyən özü şübhəli adamdır. Altının yarısı Balaoğlan da gəlib, dəstəsi saat 5-dən orada oturub. Altın yarısı gəldi, mən də oturdum bu ilə. Çay içirik, biraz çörək yedik. 6 cəmaat yığılır.
7-nin yarısı cemaat yığılır. 7 cemaat yığılır. 8 toy başlamıyor belə. Bizə deyirlər ki, söz başlayır. Dedi ya, şu bir adət əlində baxın, bəy gəlin girməlidir içəri ki, sonra biz başlayaq. Dedi ya, narahat olmayın, siz başlayın. 9 bəy gəlin yoxdur. Biz başlayırıq. Gedir, iş gedir. İndi onun yarısıdır, toy sahibi biri dayanıb yanımda. Balalan qeydi, kiçina. Dedim, hə. Dedi, biz bunu oxuyub oynayırıq, danışırsan. Biz pulumuzu kimdən alacaq? Dedim, mən də qaldım belə qaranlıq ki, bu həqiqətən də bey gəlin yox, deyirik, sağlıq deyirik, filan kesin sağlığı, filan kesin sağlığı. Saat 12-nin yarısı biri gəldi ki, Çingiz mənim, sən balalan mənimə dinəm, bayaq eşitdim, pulunuzu mən verəcəm. Narahat olmuyor. Saat 12 dedilər, toyu dağıdıq. Toyu dağıtıb, bəy gəlin çıxmadı, gəlib çıxmadı da toya təsəvvür edin. Aa, toy sus. Gəlin bəy. Toy getdi, bəy. Amma balıqlarına çox fikir götürmüşdü ki, bunu kimdən alacaq? Hələ gedir, gəlir, qanı qaradı niyə ki, bu... Niyə gəlməyib, bəy gəlin bilmədi səbəbi? Gəlmədilər də. Səbəbi bilmədiniz, niyə? Səbəbi səbəbkar. Belə orada tola, gəlinsiz, bəysiz. Olur. Əsas pulu aldın. Hə, aldı. Bir gündə Allah can sağlığı versin, Niyamətdin Musayev. Bizim dostumuz həqiqətən. Salam eləyim, ustadım. Demək, toy gedir, toy, qəşək toy gedir. Toy qutarandan sonra mən indi güdürəm, toy sahibi gəldi, paçqanı açdı, 30 dənə yüzlük dollar. Qoydu cibimə, halal elədim, halal xoşuqsuz. Bir paçqada çıxartdı ki, Niyamətdin mənim, gələ bana. Mən gördüm ki, pulu verdi ona, bu da gördü ki, mən baxıram, pulu gizlətdi belə əlində. Uşaqlar, deyənin gəlirəm indi. Ki, görür, mən baxıram bana da. Gəldim ki, Niyamətdin mənim, nə işim çübəy sənə? Hə, buyur. Dedim, mənə 100 dollar ver də, bir, sabah bir yeri var, oraya aparım, verməliyəm. Deyandı, deyandı, verdi. Çini, elə mənim özümü apar da, Washington'a. Bir daha pul istəməm. Allah can sağlığı versin. Bu yaxında da ad gün oldu. Salam elə Ağa Kərimin verilişindəydik. Mələkə xanım idi, mən idim, bir də Niyamətdin mənim dedi, nə qəşəng sürpriz eləyiblər məni, səni dəvət eləyiblər bura. Mən buradan əlan ol salam, çünki doğrudan da az qalmışıq. Sənətkarlar çox az qaldı, geçsin o günlər gəlməsin, pandemiya dövründə biz çox insanları itirdik həqiqətən. Bəli. Də. Allah rəhmət eləsin, Səyyad Əlizadə, Allah kimlər getdi. Arif Quliyev. Bəli, bəli, Ramiz Əzizbeyli belə götürsək. Bu yaxında İlxan Qasımov getdi, Şofir Əhməd, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, kimlər, kimlər, kimlər? Nəsimi? Sənin başına, Nəsimi də kalendarla toylar oxuyur, maşallah. Səndə çox olar hekayələr. Məndə bir ara, bir dönəm, bilirsiniz də, əvvəllər daha çox idi. Son zamanlar mən görmürəm, əslində, kimsə gəlsin, dava salsın məclisdə. Yəni, biz ifa elədiyimiz məclislərdə elə olmur. Amma kim... İndi bir toylarda dava salmırlar. İndi yox da. Dava salmalarıca çağırmırlar da, tanıyırlar. 2012-ci il idi, 2012-ci, 13-cü ildə mən bir toy oxuyuram. Ev sahibi mənə öncədən gəldi, dedi ki, bəyin atası. Dedi ki, oğlum, ola bilər bu toyda sənə kimsə xətirvə dəyər, amma xaiş edirəm, mənə dinə. Dedim, əşk, inşallah olmaz, biz adlarız adı yazıram. Dedim, inşallah olmaz, axsaq qalına rahat olmaq, özümdən çox arxayınam. Dedi, yox, mən sənə deyirəm, də olar birdən, bax, mənə deməsən. Sonra sən mənə özüm səninlə dalaşacaq. Gəlir yaxşı. Özü xətrinə dəyir, daxırda, bax, bilir. Saat 7-dir, 8-ə işləmiş bir nəfər gəldi. Aha. Başladı mənə heç nədən, o iliş, bilirsiniz də, o ilişmək necə olur. Filan mahnı, deyirəm, indi eləyəcəm, filan mahnı, deyirəm, onu bilmirəm, niyə bilmirsən. Nəsə, başladı mənə. Bu, mənim qulağıma oxuya-oxuya dedi ki, mən səni toydan sonra gözləyirəm aşağıda. Dedim, yaxşı. Musiqçilərlə hamımız belə. Toy oxuyuruq, mənə heç fikir verməm. Gedir, durur qırağda. Oradan mənə belə-belə şeylər eləyir. Belə şeylər eləyir. Gəlin də oxu da. Toydan həzz almır da bu adam. Yəni, keçir o birisi tərəfə. Oradan bütün musiqatlar, musiqçilər də hamısı görür axı bunu. Hamısı deyir ki, o bir şey elə də. Ya, saxlayaq toyu, ya nəsə elədir, amma darıxmıyor da, bir dəqiqə gözlə də. Gedir o birisi tərəfə, gəlməyə belə eləyir. Bütün toyu ancaq qaraladı da. Aşağıda səni gözləyirəm, işarələrlə mənə deyir ki, mənə avtomatik fikrim işləyirəm, bunda qalır baxı. İndi nə qədər desəm ki, toyu mən oxuyuram rahatçılıq, amma fikrim onda qalır. Bezdim axırda bizə nə dedim, bundan gəlib söhbət eləyəsi, bundan söhbət eləyincə, kişini çağırdım, görürək, oradan uzaqdan baxırıq bir-birimizə. Kişini çağırdım, o uşaqlar olur, balaca göstərir kimsə. Kişiyə dedim, demişdin ha, bax, o.
Kişi söndü ev sahibi, bəyin atası ona. İndi üzü ona necə gedirsə, o da ona belə deyir, niyə gəlirsən üstümə? Götürdü böyle yaxasından dartdı, düşürdü aşağı. Ondan sonra nə onu gördük, nə də bir şey. İndi düşmüşəm aşağı, uşaqlar deyir ki, gəl biraz ehtiyatda bir yerdə düşək ki, birdən onlar gözləyədir, amma gözləyib neyin yəcək aşağıda? Düşmüşək aşağı, heç nə yox. O saat 10'un yarısına kimi Həsən. Ömrümü qara elədi. Bu dərsi ömrü toylarda görmədim. Axırda kişiyə belə görmədim. Ömrü toylarda görmədim. Biri var gizlin deyə sən ki, bəs əmi, bəs burada bir nə belə adam var da. Hansı o, misal üçün, ağ pəncəri yaxud da bir göy. Bir də var ki, üzünə belə elədi. Bax, odur da. Amma bir adam burada bir nəfə var, Nəsimə belirdin, darıxma. Amma nə yaxşı olardı. Allah rəhmət eləsin, Habil müəllimim. Allah rəhmət eləsin. Mənə çox istəyirdi. Yəni, mən də həmişə onun istedadı, əzələnməyi, zarafatları. Bir gün Filarmoniyada bunun 85 illiyidir. Mənə zəng elədi ki, Çingiz müəllim sənsən, dedim, hə abim, mən bir eşidirəm. Dedi ki, dəvətnamə verirəm sənə, istəyərdim xanımından gələsən. Aha. Amma deyir, valla bir yerdir, deyir, indi Zaur Rızayevə də bir yer verdim, sənə verirəm. Ancaq tanınmış simaları yığıram qavağa, dostlar. Dedim, mən nə olar abim, mən verəyib, yox, bir yer ver mənə. Dedi, sən Allah incimə, istəyərdim bazı ilə gələsən. Dedi, mən narahat olma. Dedi, teatrə göndərim. Dedi, mən göndər. Göndərdi, içəri girəndə qapıda axrandı ki, biz Çingiz müəllim, biz Habil müəllim sürücüsü verib bunu. Gördüm, mən yazdım oradakı çox hörmətli Çingiz müəllim, bir yer, filan yer belə götürdüm. Götürdüm, axşamüstü idi, bu yığdı mənə ki, Çingiz müəllim, dəvətnamə çatdı. Aha. Dedim, bəli, Habil müəllim, narahat olma. Deyəsən, maşın sürürsən. Dedim, hə, irişib eləyərik. Dedim, yox, selektordadır, sən danış. Bir dostum var, 4 yer vermişəm, o da həkimdir. Deyir, mənə deyir ki, Habil, mənə 2 yerdə ver də. Deyir, dedim, valla, bax, 2 saat bundan qabaq Çingiz müəllimə verdim, Zaur müəllimə vermişəm, amma yerim daha yoxdur. Deyir, yox, mənə 2 yerdə verməlisən. Deyir, deyirəm, qanun olsun, yoxdur, deyirəm, dəvətnamə. Deyir, yox, 2 yerdə ver mənə. Deyir, nə dedim ona? Dedim, nə dedin? Əbi, qulaq as. Dedim ki, doktor, 2 yer var məndə. Gəl onu götürür, şərqiyə ilə mən evdən baxarıq. Güzəl məni, ya. Allah rəhmət eləsin. Allah ailəsində can sağlığı versin, həqiqətən də. Ustadımız həqiqətən də o gülməli hadisələr çox olub, Habil müəllim. Bir gün də girib mənim verilişimdə danışdı, bir Moskvada girib mağazinlərə. Arvad deyir ki, bunu alaq, bunu alaq, bunu alaq, Habil bunu alaq. Deyir ki, gördüm ki, bir qəşəng bir satıcı var. Qəşəng bir satıcı var, Rus qızı. Deyir, dedim ki, aşərqiyə, gəl bunu da alaq, Rus qızını. Deyir, ay abim, nə edirsən onu sən? Deyir, sənə lazım olanda sən işlə dərsən. Ayda. Mən istəyirəm ki, elə bu gözəl baməzə sözlərimizin, heçaləmizin ardınca gözəl bir... Elə hamı xatirələrindən danışdı, xatırladıq o günləri. Nəsimi də bax elə söhbətin bu yerində bir xatirə ifa eləsin. Ola. Özü onu qeyd edirəm ki, illərin mahnısı da, illərin mahnısıdır. Əfsanəvi Kərvan qrupunun xatirədir mahnısı. Bizi aparacaq o illərə. Kərvanın üstündə. Bəli. Geçen sevgi düşüp kaldı uzakta, kaldı uzaklarda. Ömürden geçen sevgi düşüp kaldı uzakta, kaldı uzaklarda. O günlerin sözüne, o günlerin sesine sesim çatmaz, önüm yetmez. Hatiredir, gizli gizli bakan gözler. Hatiredir, aylı gece şahin sözler. Hatiredir, gençliğimden gelen ses açan tek günler. Hatiredir, titreyenler kara teller. Şirin söz bilseydim neler, neler yüreğden keşke.
yenə səni tapım xəyallarda, tapdım xəyallarda. O günlərin sözünə, o günlərin səsinə, səsin çözməz önüm yetməz. Nəsimi, çox sağ ol. Həqiqətən də siz sağ olun. Bizi götürüb apardın 90-cı illər. 80-in sonları, 90-ın əvvəlləri. Nəsimini sevənlərin, tanıyanların sayı bir az da artdı. Bir az da? Məsələn, elə bax, doktor böyrümdə deyir ki, nə qəşə mahnıları var imiş Nəsiminin. Bəs onu deyirəm. Hətta bir mahnısı var, deyir, o oxuyurmuş, mən o mahnını dinləyirəm, amma bilmirdim. Bilmədən dinləyirmişəm. Nəsimin, ona görə mən onu özünə deyirəm. Mən deyirəm ki, səni bağışlamıram Nəsimi. Yəni, sən bizi bu səsdən, bu gözəl zövqlü ifadan məhrum etmişsən. O deyir, oxu Bəxtiyar, oxu. Oxu, qoy görsünlər ki, bizim... Oxu da, Nəsimi. Amma, bax, belə köhnə mahnılar münasibət eləməyində Nəsimi bir başqa daha, həqiqətən də. Cüzcə, özə çox məsuliyyət tələb edir. Yəni, bunu da... Həqiqətən, hər adamın oxuyan mühürüm qurmalısın. Vaxtında bunu Karvan qrupu elə oxuyub ki, yəni, beləyətdə Karvan qrupu bizim ölkəmizdə, bizim bu şov aləmdə, insəniyyətdə yegana qrupu olub ki, fanat ordusu olub. Təbii ki, yuxu qrupu da ona aiddir. Yəni, indi helə qruplar da azdır, helə ifalar da azdır. Karvan qrupunun fanatları dəhşətdir. Nəsimi, çətin olmadı. Məhz bu mahnı Firuz müəllimin mahnısıdır, Firuz İsmailov. Türkiyədə yaşayır bildiyimizə görə. Mən bu mahnıdan... Başlamamışdan öncə icazəsini aldım, halallığını aldım. Firuz müəllim o qədər gözəl mənə qarşıladı. Halbuki demişdilər ki, ola bilsin icazə verməsinlər. Amma dedim, valla mən bunu... Sevərək ifa eləyəcəm. Həm də qolunu qanadını sındırmayacam. Müasir aranjmanda eləmişik, amma o kök qalıb yerində. Nəsim, möhtəşəm ifadə. Nəsim, ümumiyyətlə, sizin nəsil var, yəni o belə deyək, yaşıdların. Siz Azərbaycana çıxan həmin dönəm o yarışmada, musiqi yarışması ki, gedirdi bizim qonşu kanalların birində. Orada bir-birindən istəyirdi insanlar çıxdı ortalığa. Özə bu günlərimdə şov aləmdə, şov bizdə damğa vuran, sözün deyən, Elton, Ayaz. O dönəm, elə bir qaymaqlar hamısı yığışmışdı ora. Yəni, həmin qaymağın da birdə mənim dostum, qardaşım Nəsimi idi. Çox sağ ol. Hə?
O dönemlerdə hatırlayırsan məsəl o et belə bir anlıq getdim o ellərə görsən. Sən neçəncə yer tutmuşdun yarışda? Mən 7 həftə orada həftələrdən idi. Biz 7 həftə qalmışdım orada. Aha. Amma ona baxmayaraq Allah rəhmət eləsin İlhamə xan Quliyeva bizə dəstək olurdu orada. Nadir Axundov idi, Müslüləriyyəti. Bu Müslüləriyyətinin... Emil Gülü sizdən sonra oxudu da, Vaqif Şıxaliyev, Emil Gülü. O, biz bir yerdə olmuşuq. Hə, bir yerdə. Hə, 2005-ci. 2005-ci idi. Elton Gül kim? Bizdən öncə idi. Qalib kim olmuşdu həmin? Vaqif Şıxaliyev olubdu bizdə qalib. Vaqif olub, hə. Hə, onda sən onda Emin oxuyan vaxtı. Hə, Emin oxuyan vaxtı. Orada belə bir həftə oldu ki... İstedatlı uşaqlar çox idi. Orada, hə, istedatlı insan çox idi. Elmir var idi orada yaxşı. Elmir qəhrəman. O dövrə görə elə idi. Fikir verirsən, qatılanların hamısı istedatlı səsi olan... Yəni, indi elə bir yarışma çıxanda səsi olan da qatılır, olmayan da. Yox, o dönəm biz artıq uşaqlar profesional ifaçılar idi. Biz artıq toya gedirdik, məclislərə gedirdik. Sadəcə olaraq efirə çıxmırdıq. Ona görə o yığılan komanda deyək, belə deyək, orada hamısı gözəl ifaçılar idi. Çünki hamısı köklü, Emin neçə il də oxuyurdu biz, 2005. Rəhman. Rəhman oğlu da Emin, hə. Biz orada Pərvin Lətifovu idi. Misal, hamısı köklü. Pərvin Lətifov, Pərvin çox qəşəkdir. Əfqan Quliyev idi. Əfqan özü. Əşrəfin oğlu. Yəni biz belə deyim, artıq biz işləyirdik, biz üçün çalışırdıq. Amma PR üçün? PR üçün getmişdik ora. O da Cenk bəy orada bizim hamımızı bir yerdə elə, belə deyim də, götürdü ki. Yəni onu deyirəm ki... Hamısı da bir qapıdan xoruyur. Yəni yarışmanın fərq eləmədi birincisi, ikincisi. Hamısı, bütün üzvləri. Bu günlərim şov aləmdə, şov mühitdə. Amma çox təəssüflər olsun ki, bəzi ifaçılar yenə də yoxdur. Yəni, belə deyim, o bizim... Elə də olmalıdır. Mənim bir dönəm, misal üçün deyirsən ki, yox idin. Bax, o dönəm bəlkə də indi hansı uşaqlardan. Əfqan nəsəl üçün yoxdur. Əfqan var, Əfqan yavaş başlayır. Əfqan var, inşallah başlayır. Xırda, o da bana ara verdi. Yəni, çox bal səsi var. Xanım ifaçılardan, misal üçün, mən görmürəm çoxdandır. İncəsənət Universitetində oxuyur, məsələn, bir 30-a yaxında aktyorluğu. Oradan iki nəfər çıxır cəmi. Düzdür. Qalanı çıxır qaçır. Nəyə görə əmi? Ona... Dözmək lazımdır, dözmək. Qızlar çox vaxt ailə qurur davam eləmək. Hərəsində bir səbəb olur da. Ona bilsən, yox, istedad, ona dözmək lazımdır. Mən 80 rublə, 84-cü ildə 80 rublə teatr işə girmişəm. Benzinin litri 5 qəpiy idi, ətin kiloyu 2 manat idi. Təsəvvürlə, subay idim. Təbii ki, o dövrdə çatdırırdım. Xor aktyorlarına hələ borc da verirdim. Sonra o biri maaşı alanda qalırdı. Subay vaxt çatdırırsan. Mən də bir şey deyim sizə ki, Kərvan qrupundan danışdıq da, İlqar Xəyal, burdan salamlayıram. Salamı elə verir, İlqar Mərmə. Vaxt vardı ki, mən də bu sənətə gələndə İlqar Xəyalın mənə dəstək olub və heç vaxt unutmayacaq. İstedadlı insandı İlqar. O vaxtı Məmməd... Dedilər də pula nə dedilər, şırvan yoxsa... Bizim 1000 manat da, hə? Hə. Köynə pulunu. Yəni, bir şırvan məsəl üçün, onu böləndə... 10 mini idi də. Hə, belə deyil. Bir şırvana, yəni gündəli, İlqar Xəyal məni işə götürmüşdü yanına, prodüser kimi. Mən onun yanında onun disklarını... Bərəkətli pul idi. Bəli. Və o 5 Məmməd gedirdi taksiya, 5-i də qalırdı mənə yazdı. Onda belə deyək də, rəqqasə, müğənni və prodüsü də yazaq oraya. Amma özünə təcrübə yığıbdır. Yox, yəni o məni necə götürüb? Yox, o məni götürəndə əslində... Nefsi xanəndə əmsində. Yox, məni ona tanış eləyəndə əslində İlqar Xəyal mənim elə bir ki, ata tərəfindən çox uzaq qohum sayılır və tanıdığına görə də mənə köməkli elədi ki, mən səni birinci prodüser kimi götürürəm yanıma, bilirdi ki, rəqqası olmaq istəyirəm. Və mənə o vaxt Royal Klub var idi, yadınızda Royal Garden. Orada Nailə Dadaşova gözəl rəqqasiyyəmiz vardı, şəhk rəqsləri oynayırdı. Orada Elariz, Məmmədov, Manana, sonra bir Aygün Kazım var. İlk şov proqramlar elə orada. Bəli, oradan başlayıb və məni ora apardı ki, mən Nailə Dadaşova ilə tanış olum. Nailə Dadaşova mənə dəstək olsun şəhq rəqslərində. Belə-belə, yəni əziyyəti deyir sizə, yəni bunu dözmək lazımdır. Mən də məsəl üçün deyərdim, ya yox, çətindir, yox, mən bunu deyərdim, yox, başqa bir iş tapım özüm üçün, məsələn. Bax, mən də onu istəyirəm. Amma mən dözdüm, mən səbirli oldum,
ve Allah'a qurban olum. Sizin kimi sənətkarlar ve doğrudan halal, da halal, bu xoşum. İnsanlar yani sənətdə olan İzzət Bağırov mənə çox dəstək olub, Çingiz müəllim mənə dəstək olub. Dəyərli sənətkarlarımız Mətanət xanım İskəndərli olsun. Bütün çəkilişlərimizə çağırırdı. Allah rəhmət eləsin Arif Qaziyev Muğam teatrı. Bəli, Allah rəhmət eləsin. Mən oranın solisti olmuşam neçə illərdir. Məni ora Allah rəhmət eləsin. Bizim dəyərli müəlliməmiz Karifey sənətkarımız Aliyə xanım Ramazanova mənim müəlliməm. Yəni uşaq vaxtı mənə dəstək olan. O məni apardı, həmin o qapıları üzümə açıq elədi. Mən 8 il orada solist oldum. Sonra ondan sonra daxili qoşunlarda rəqs ansamblinin solisti oldum. Bu günləri də, yəni şükürlər olsun ki, o əziyyətinin bəhrəsidir. Bəhrəsidir və bu günlərdə Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin əməkdaşıyam və artıq neçə illərdir, 4 ildir ki, orada çalışıram. Maşallah. İnşallah görək hara gedirik də. Yəni Allah'a qurban. Üzü pensiya, üzü təqaüd. Gənclərə demək istəyirəm ki, gənclərə demək istəyirəm ki, gənclikdə tutduğumu Səfi Nərmanov da buraxmayıb. Hardan bilirsən Nərmanov da mənim işim oradadır. Yox, gənclərə demək istəyirsən. Gənclərə, hə. Allah var eləsin hamını. Yəni, amin. Fatimə xanım, mən sizə nə arzulayıram? İnşallah. İsimli WhatsApp qrupunuz olsun, WhatsApp qrupu. O qrupda yazasınız ki, ay qızlar, pensiya oturdu. Onu İstəmirəm axı pensiya oturmaq. Ya da elə, hər bir arzum olsun. Yaxşı, pensiya yemə. Yaxşı puldur, o gözəl puldur. Bəli. Mən istəyirəm ki, sağlam şəkildə səhnədən gedim, inşallah. Yox, inşallah. Olmalısın. Bəs onda da, onda da, pensiyanı da alsan. Sonra da o pensiya vaxtında da gözəl tələbələrim olsun. İnşallah. Onlara rəqs öyrədim. Var da Fatımə. Məktəbim var əlbəttə. Məktəb var. Banu rəqs məktəbidir. İnşallah, inşallah. Amma inşallah artıq uca özüm oturum da orada. İnşallah. Hələ ki o məni tuta bilmirlər. Nə deyirsən? Deyim mən onu. Mən Çingiz əmi deyir ki, məsəl üçün o dönəmdə əziyyət çəkmişik. Bu mən də Fatımə xanım da eyni sözləri istirdim. Deyəm ki, mən də indi haqsızlıq görürəm müəyyən yerdə. İndi mən durum deyim ki, yox, orada haqsızlıq gördüm. Mən çıxım gedim, küsüm evdə oturum. Heç kimə olacaqdı. Ona görə haqsızlıq da görürəm. Haqsızlıqlar o qədər. Haqlılıq da görürəm, amma yenə də çalışıram. Çünki çalışmaq özü hər sferədə var. Hər sahədə var. Məsələn, bir doktora deyirəm ki, doktor, biz sizlə əməkdaşlıq eləyəndən indi biz sosial şəbəkə üzərindən doktorun bütün belə deyək də video roliklərini paylaşırıq. İnanırsınız, başqa insanlar yox, öz həmkarlar, doktorlar mənə yazır ki, pa, güya, nəsə, qabası. Özünə deyirəm, doktor üçün çox real qarşılayıram onu. Yəni o hər sahədə varı mən onu da əlavə edirəm ki, mən də məsələn səhnədə oynayanda həsrət mənim sözlərimə girir, imkan verir mən öz zarafatlarımı deyim. Yəni hər sahədə var. O paxıllıq olsun yazmayalım. Doktor, bu bizdə ömür boyu bunun uzmanlığı olmayıb da, bayaq dedik də, bu kino nə idi o? Kayropraktik. Kayropraktik, kinoya bax, kayropraktik. Nə oldu ki, nə olsun bu təhsilini almaq qərarına gəldi? Yəni, bunu gördünüz ki, bu zamanında belə də çörəkli işdir, bunda bir çörək olacaq. Yox, əslində, birinci özümdə var olan bir problemi aşkar eləmək üçün kayropraktik uzmanına getdim. Hə. Yəni, Türkiyədə var olan ixtisas var idi. Mən bir seansda, qısa bir vadədə mənim belimin ağrısı kəsdi. Ondan sonra mən də bu zaman... Hə, özün ağrıyırdın. Mən özüm bu işi ağrıdığıma görə seçmişəm ki, mən ağrıdan bir seansda qısa müddətdə... Deyirə başına gələn başmaq sonra... Onda siz yoga-ya da gedmişsiniz. Yox, yox. Və bizim bu ixtisas Türkiyədə açıldı, şansım gətirdi ki, mən bitirən ilə açıldı və mən daha... Beyrüzün ağrısı şaqqaşıqdan keçdi, getdi. Bəli. Amma yenə də deyirəm, hər bir şey ondan keçmir. Biz təbii ki, klinikada fizioterapiyada da məşğul oluruq. Burada biz reabilitasiyayla da məşğul oluruq. Tək o deyil, iqloterapiya var. Bunların hamısı mix şəkildə, birgə bir müalicədir. Sonra həyat tərzi dəyişilməlidir. Məsələn, biz sabahdan burada oturmuşuq tək tərəfli. Bir tərəf əzəllərimiz artıq gərgindir. Oturaq iş ziyanı. Bir axtdan burada oynayırıq məsəl üçün. Bu da bir... Bizim üçün bir naqruska donurğamızda. Yəni, məsləhətimiz odur ki, hər səhər qalxanda, elə burada izləyicilərimizə də deyək, boyun əzəlləri, gərginliklər, stres yüklərlə, yoga məsləhəti ki, yoga hərəkətləri etsinlər. Mütləqdir. Yəni, onurğa əzəllərin bir gərginliyin azalsın. Yəni, oturub ani hərəkət eləmək olmaz da, mən belə başa düşürəm. Yəni, padriyat şəkildə oturmaq, durmaq, onurğamız arasındakı disklərə düşən bir kompresiya, təzik deməkdir. Bəli. Bax, bu hissələri həmişə işlətmək lazımdır. Gərgin. Səhər tezdəndən, çiyinlər. Amma mən sizə bir söz deyim, Fatımə xanım. Nə hər ən gözəl, ən gözəl idman sərsəfi hansıdır? Çıxartın cibinə. Onu ki, sayırsan. Ona görə topuşsan da, çox sayırsan. Onu sayır. Allah qismət etsin, buna idmana bak. Gələcəm, şaqqaşıqa, şaqqaşıqa. Gələcəm doktorun yanına, düzdür. Bax, bayaqdan mən bu istiqamətdə qonaqları görmək üçün belə oturmuşam. Hiss edirəm ki, bu tərəf qoruyub. Buranın bir uşaq qalazı. Yaşla əlaqələrdir, xəyalə. Yaşla, yaş o sözünü deyir istəyirsən mən. Mən istəyirəm ki, xəyalən belə rahat cavabın verilən sonra. Gözəl bir musiqimiz gəlsin. Sənə elə gəlir rahat cavabın. Musiqimiz
Fatimə xanımdan olacaq. Fatimə xanım oğluna sonra nə oxuyuruq? Mənim qızım. Gəl bu ilə də sağollaşırıq. Mən belə gəl bu ilə də sağollaşırıq. Para. Mən sənə para olmayasa. Amin. Bu verilişdən sonra mənə zəng edib reytingi deyərsən. Xahiş edirəm. Qızımı çünki bütün kanalları zəbt edir bu saat bu dəqiqə. Var o. Gəlsin musiqimiz. Yaşlı adamam, mən indi belə. Bayaqdan yaşdan danışırsan, bayaqdan uşaqlıqdan bizi izləyirsən. Nə oldu, ayaq uydura bilməsən bizə? Doktor, mən burdan birbaşa zəhər klinikasına. Belim bir şaqqıladaydı, doktor. Belim tutdu. Yaydı da artıq. Düzdür, havalar elə tam da yay öz sözün deyilmək. Bir gün küləyə, bir gün yağış, amma ki yaydı. Yayı işləyirik, yoxsa istirahat eləyirik. Biz məsələn, həsrətdən işləyirik. İnşallah. Bəs siz? Bən belədir ki, bizim teatrımız iyul ayının 15-dən məzuniyyətə çıxır, inşallah. Aha. Amma indi bir çəkilişlər falan olmalıdır. Amma yeni bir layihəm var inşallah. Allah qismət eləsin, bəlkə də elə Xəzərdə alandı. Ya i̇nşallah. Qismət, ya nəsib, ya qismət edir ki, Xəzər televiziyası. Amma əmi, mənə yadıma gəlir, siz yemək veriş aparırız. Bəli, 5 ay, mən onu... Abura saldım, yəni səliqəli reytingdən 4.22, yaxşı idi. 11-in yarısından 12-yə qədər nə deməkdir? Qəşəng.
Qəşəng. Özə onu deyim ki, əmi yemək verici aparmağa başlayanda əmi başda arıq belə formada bir simpatik nə olan birdən mənə kökəldi. Gözümüzün qabağında əmi veriş apara-apara həm veriş apardı, həm də pişirilən yeyirdi. Aşbaz var, Hüseyn Mərdanzadə, Gülarə Kərimova, sonra Nazlı xanım. Yəni ki, bax bunlar Sara Müzəffər, bu xanımlar, bu bəy məni kökəltdi, 3 kilo kökəldim. Fatıma xanım, yayda istirahət olacaq, yoxsa yayda inşallah Londona gedirəm, uçuram. Londona gedirəm. Ya Uliyyətəyib London. Doktor ama tətilə getmir deyəsən, hə? Yayda da şaqqıldadacaq. Daha çox isti aylarda şəxsi inkişaf və istirahət üçün təbii ki, biz də biz özümüzə vaxt ayırıq. Amma yəni, bizdə də xəstə ağrılı olduğuna görə çox da belə vaxt ayırmayı da olmur. Nəsim, nə edir yayda? Avqustda inşallah. Hamı avqustda gözündür. Hamı gözün dikib avqustda. Mən təşəkkür edirəm. Doktor, çox sağ olun. Var olun ki, yaxşı gəlmişsiniz. Fatıma xanım, mən sizə təşəkkür edirəm. Var olasın. Sağ olun. Çingiz əmi, sənətkar. Sağ olun, oğlum. Allah sizə can sağlığı versin. Allah sizə ömür versin. Sağ olun. Nəsim, sənə təşəkkür edirəm. Çox sağ olun, mən çox şad oldum. Və milyonlarla Nəsimi sevənlər ki, özüm də ola daxil olma şərtindən. Bizim verilişi izləyən bütün tamaşaçılara demək istəyirəm ki, çox sağ olun. Öz qızıl vaxtınızı bizim gümüş vaxtımızı əsir elədi. Bəh, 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 Nəsimdən alo gələdi. Ən gözəl bir ifa dostlar, sizdən isə gələn həftə yenə görüşmə ümidi ilə çalışın. Uğurlar uşaqlar sizə, hamınızı. Darıxırsanmış xəbər etdi mələklər Onda bəs niyə çıxdın, qaçdın, getdin ürəklər Nələr etdin, yox buna həddin gərəklə Gələcək daha başımıza dünyada görəklə Ol mənə yaxın, mən sənə baxım Gözlərə bağlama pəncərəni Yollara baxıb gözümdən axır Bu qədər üzür nə səncə məni Duyğu və ağıl mübarizə ağır Sadəcə paxıl insan ilə fağır insan geri qalır Qəm dolanır, səhər oyanır Qəm dolanır, səhər oyanır Günlər ayaylar ilə qar ilə lap tufan ilə Sevər amma onu darfan ilə Bitər mi bir telefon ilə Günlər ayaylar ilə Qar ilə lap tufan ilə Sevər amma onu darfan ilə Bitər mi bir telefon ilə Alo, alo Alo, alo Günlər ayaylar ilə Qar ilə lap tufan ilə Sevər amma onu darfan ilə Bitər mi bir telefon ilə Günlər ayaylar ilə Qar ilə lap tufan ilə Sevər amma onu darfan ilə Bitər mi bir telefon ilə Alo, alo Baş sponsor Abşeron Ticaret Mərkəzi Xüsusi sponsor Final Çayları Sponsorlar Kayropraktik Uzmanı Fizioterapevt Vüqar Aslanlı
Gold Gənclik Qızıl Mərkəzi, Farfır Qəleri, Oba Marketlər Şəbəkəsi təqdim etdi.